Əlxan elatlı xəstələr olar. 1. Gecənin bəd xəbəri. Gecə saat 1.45-də cep telefonum səslənib məni yuxudan oyatdı. Ekranda Azər müəllimin adını oxuyanda qeyri-ixtiyari olaraq həyecanlandım. Mənzumlar pirindən gələn üfunədli meyit qoxusunun bu gün 7-ci günüdür. 7 günüydü ki, 100 yaşda o tənha qəbirdən gələn pis qoxu kənd adamlarını qorxudub narahat edirdi. Deməli bu gecə orada nə olmalı idi. Allah xeyr eləsin deyə öz-özünə pıçıldadım. Əslində isə yaxşı anlayırdım ki, Azər Həmidzadənin gecə yarısı mənə, yəni kəndin sahə polisindən zəng vurmasından heç bir xeyir filan gözləmək olmaz. Mən Bakıdan uzaqda yerləşən rayon mərkəzində yaşayıram. Adım Vasifdir. Polis kapitanı Vasif Nəcəfli. 3 ildəki rayonun Türkərən kəndində sahə polisidir işləyirəm. Siz mənim Əmin Fəzail Nəcəfrəni yaxşı tanıyırsınız. Ölkənin tanınmış şairlərindəndir. Bəli, mən onun doğma cardaşı oğluyam. Mənim cep telefonum işimlə əlaqədar günün 24 saatı açıq olur. Gecələr də telefonu yatağımın yanındakı kətirin üstünə qoyuram ki, zəng vuran olsa tez alım. Bu gecə də zəngin gür səsi məni dərhal oyatdı. Onun səsində aşkar duyulan bir təlaş vardı. Əgər uzun illər Qazaxıstanda menis işisində çalışmış, dünyanın hər üzünü görmüş 60 yaşlı bu adam nədənsə qorxub təlaşlanırdısa, onda gərək keçirdiyim həyəcana görə məni qınamayasınız. Onunla müqayisədə mən kiməm ki, adi bir sahə polisi. Bakıda yaşayan Azər və Bəxtiyar Həmidzadə qardaşları bir il əvvəl Türkərən kəndinə gəlib, ordakı məşhur Qaraxan bağını satın alaraq, bağın ortasında gözəl 2 mərtəbəli ev tikiblər. Yay فَəsili girəndən evdə düzəlişləri gedir. Otaxlara taxta döşəmə vurulur, qapı pəncərə salınır. Azər müəllim özü də ailəsini Bakıda qoyaraq düzəllərin işinə nəzarət etmək üçün kəndə yığışıb. 2-ci mərtəbədəki çılpaq otaqların birində qalır. Adı kənd sakinləri tərəfindən gizli xofla, anlaşılmaz bir təlaşla çəkilən məzmurlar piri də Qoca Dağının ətəyində yerləşən həmin Qaraxanbağının ərazisindədir. Bağın kənddə bağan tərəfində yeni tikilmiş evin cəmi 50-60 addımlığında. Bu qardaşlar 150 il bundan əvvəl həmin gözəl meyvə bağını saldıran məşhur Hacı Qaraxan ağanın əsendləndirlər. Daha dəqiq desək, onun kiçik nəvəsi Həmid ağanın əslindən. O Həmid ağanın ki Türklərən kəndində on adı bu gün də qəddar qan içən əzazil bir adam kimi xatırlanır. Və çoxları bu qənaətdədir ki, son 100 ildə kənd cəmiadının başına gələn bütün bələaların əsl səbəbkarı məhz həmid -həmi ağadır. Bu gün kənddə Həmid ağanın heç bir törəməsi qalmasa da, qardaşı Məşədi Cəmilin böyük nəsli yaşayır. Pasportlarında Cəməli soyadını daşıyan şahkərim çi, kəndin icra nümayəndəsi Zaur, bələdiyyə sədri Mürsəd də həmin nəsləndirlər. Və onlar özlərini o kişinin varisi hesab etməklə qürrələnirlər. Mən özümdə müşahidə etmişəm ki, Cəmililər və Həmidzadələr adlanan bu iki qardaş nəsli arasında nəisə bir sərinlik var. Bir-birlərinə dildə əməoğlu desələr də münasibətlərində doğmalı hiss olunmur. Təmirsiz, rahatlıqsız evdə yaşayan, xırda məşvərət məsələlərinin həlində tez-tez çətinliyə düşən Azər müəllimə qohumlarından daha çox digər kənd sakinləri qayğı göstərirlər. Kənd idarə nümayəndəsi muavinə xan verdi, komandarosta, məktəb direktoru Davud müəllim və başqaları Məsələn, şəxsə mənim bildiyimdən Xanverdi demək olar, hər gün evdə xörək bişirtdirib qızı Ayşəgüllə və ya uğd nəvəsi Dilayla ona göndərir. Üstəlik bilirəm ki, Azər müəllim bu yay kəndə yığışandan onun çirikli paltarlarını da Ayşəgül yuyur. Məntiq qardaş nəslər arasında bu sərniyin səbəbi uzaq keçmişlə bağlıdır. Bildiyimə görə Əbdülbəy atası Qaraxan ağadan qalmış məşhur Bağda daxil olmaqla Kənddəki torpaqların böyük əksəriyyətini Məşədi Cəmilə, az bir hissəsini Həmid ağaya vasiyyət etsə də, Məşədi Cəmil uğursuz bir təsadüf nəticəsində rəhmətə gedəndən sonra qardaşı Həmid ağa onun bütün torpaqlarını zorla mənimsib. Və maraqlıdır ki, bunun son nəticəsi əslində Cəmilli nəsli üçün pis olmayıb. Vanlıların mülk edarların qənimə olan Sovet hökuməti qurulanda onlara toxunulmayıb. Həmid ağa törəmələri isə ciddi repressiyaya məruz qalıblar. Biz bu Cəmirli nəslinin indiki Ağsaqqalı hesab olunan şahkərim Çiçin evində qonaq olanda onun söhbətlərindən bəzi yeni şeylər öyrəndim. Usta şahkərim müştüyə keçirdiyi siqaretini tüstülədə tüstülədə mənə bunları danışdı. Bu kəndin bütün torpaqları mənim ulu babam Qaraxan oğlu Əbdülbəyin şəxsi mülkü olub. Onun cəmi 2 övladı varmış: Məşədi Cəmir və Həmid ağa. Əbdülbəy öləndə onun bütün torpaqları həmin bu bağla birlikdə Ulubabam Məşədi Cəmləyə qalib. Məşədi Cəmil çox mərd, qeyrətli, çörəkverən bir kişi olub. Ancaq qardaşı Əmid ağa zalımın baş kesənin biri imiş. Məşədi Cəmil bir gün ova gedəndə sıldırım qayanın başında atının ayağı büdrüyür və kişi atı ilə birlikdə qayadan yıxılıb ölür. Bundan istifadə edən qardaşı onun bütün torpaqlarına sahiblənir. Mərhumun arvad uşağına bircə qarış da yer vermir ki, kasıblıqlarını eləsinlər. Əgər siz Qaraxan bağından keçib Meşə tərəfi ilə Qoza Dağının laf başına kimi qalxa bilsəniz, Çılpaq üzəbiri tərəfə baxan olduqca sərt və sıldırım bir qayının zirvəsində olarsınız. O qayının adına Cəmil Yığlan Qayası deyirlər. Mən şahkərim Çixidən öyrəndim ki, Ulubabası Məşədi Cəmil öz atı ilə həmin qayadan yıxılıb öləndən sonra cəmaət oraya bu adı verib. Şahkərim Çixi o gün yaman yanığılı danışırdı. Əzdadım olanda nə olar? Gərək sözün düzünü deyəsən. Bu kəndin son 100 ildə başına gələn bəlaların başçısı həmin Həmid Ağadır. Xalq onu boş yerə Qanlı Həmid Ağa adlandırmır ki, onun etdiyi qanlı cinayətə görə Allah 100 ildir bu cəməti cəzalandırır. Buna görə hərdən lab öz özümdən xəcalət çəkirəm, amma eyni zamanda təskinlik tapıram ki, ondan yox, Məşədi Cəmildən törəmişəm. Onun oğlu Xasay bəyin nəvəsiyəm. Xasay və 100 il əvvəl bu kəndin uğrunda öz canını vermiş igid, döyüşkən bir bəy olub. Bağ Vasif müəllim, Allahı inamayan kâfirdi. O özü hər şeyi görür. Pis əməlin cəzasını həm bu dünyada, həm o dünyada verir. Həmid ağa özü faciə ilə öldü. Sovet hökuməti qurulandan sonra da ailəsini sürgün elədilər. İndi onlardan qalan təkcə bu Azərlə Bəxtiyarın ailəsidir. Düzdür, özü mümkünlülər, əmir uşağı sayılırıq. Amma doğrusu hərdan düşünürəm ki, bunlar nə üzlə gəliblər bu kəndə? Nə üzlə kənd cəmiadının qabağına çıxırlar? Hələ iblalarını örtbas etməyə vəzifəninə utanmadan özlərinin Həmidzadə soyadı da götürüblər. Şahkərim kişi belə deyir: Şəxsən mənim fikrimcə bu qardaşlar heç də Pisadama oxşamırlar. Bakıdan gəlib Ulu Babaları Qaraxan ağadan qalan Obağə kənəsi adlı qadından yüksək qiymətə satın alandan sonra kəndə neçə dəfə təmənnadsiz qayğı göstəriblər. Bərbad halda olan yollara daş döşətdirib, məktəbin ucuq sökük binasını təmir etdiriblər. Kim bilir, bəlkə də onlar Həmid ağanın hafizələrdə qalmış Pisadamanın kölgəsini öz üstlərindən atmaq üçün belə edirlər. Amma həmin əməlləri hərninə məqsəd üçün edirlərsə, hər halda kənd əhalisinin xeyrinə edirlər və zənnimcə Onu yalnız alqışlamaq lazımdır. Bir də ki, ulu babanın yüz il əvvəl etdiyi namətliliyə qədarlığa görə onun törəmələrini qınamaq heç bir ağlı məntiqə sığmır axı. Əgər Həmid ağa yüz il əvvəl bağışlanmaz bir cinayət edibsə, bu işdə onların nə günahı var? Mən Türklərənə tez-tez gedib gəlsəm də, Bəxtiyarı orada cəmi 2 dəfə görmüşəm. Azər müəllimlə isə əməlli başda münasibətimiz yaranıb. Hər dəfə kəndə gedəndə onun mütləq baş çəkirəm. Olduqca təmkinli və mədəni bir insan olan Azər müəllim mənim üçün gözəl həmsöhbətdir. Onunla saatlarla söhbət etməkdən doymuram. Mənə həmkar dəyər məmnuniyyət edir. Qazaxstanda cinayət axtarış işində işləyərkən başına gəlmiş maraqlı maceralardan danışır. Amma onun nəslinin fəcizli taleyi mənim üçün daha maraqlıdır. Amansız Sovet hökumətinin bu adamların başını atmadığı oyun qalmayıbmış. Həmid ağanın oğlu Hacı Latif ağa yalnız mülkədər olduğu üçün qüllələnmiş, Arvarda bir oğlu və iki qızı sürgün edilibmiş. Fəzail əmim deyir ki, dünya yaranandan heç yerdə Sovetlər kimi cinayətkar, azğın və ən əsası məntiqsiz bir dövlət qurulmayıb. Doğru da deyirmiş. Əgər bir dövlət öz təbəasını törətdiyi cinayətə görə yox, ağlı ilə, zəhməti ilə topladığı mal-mülkə görə qüllələyirmişsə, daha ondan nə gözləmək olar? Latif ağanın arvadı Gülnişan xanım və iki qızı Sibirin canavar ulayan şaxtalı çöllərində canlarını tapşırırlar. Oğul Nuraddin isə 35 yaşında o xarabadan qurtula bilir. Qazaxstana gəlib burada bir azəri qızla evlənən Nuraddenin iki oğlu olur. O Türk yaranın cah-calanlı keçmişi, özünün şan şövgürlü nəsli barədə anası Gülnişan xanımdan eşitdiklərinin hamısını sonradan böyük oğlu Azərə danışır. Və son nəfəsində Türkərən deyərək gözlərinə bədii yumur. Baxın, 16 il bundan əvvəl Qazaxstandan yığışıb bir dəfəlik Bakıya köçmüş Azər və Bəxtiyar Həmidzadə qardaşları Həmid ağanın doğma nəvəsi sayılan həmin Nurəddin övladlarıdır. Azər müəllim nəslinin başına gəlmiş kədərli fəcialəri Ulu baba Səmid ağanın yüz il əvvəl etdiyi ağır cinayətlə bağlamır. Deyir ki, Ulu babasının günahsız Ermənlərin qisasçı ruhları yox, nəslərinin qan düşməni qaçaq Seyid öldürüb və hesab edir ki, Ondan sonra nəslin başına gələn digər bəlalar sadəcə Taleyin onlardan üz döndərməsinin nəticəsidir və salam. Nə bilim, yəqin ki, bütün bunlar mənim anlaya biləcəyim şeylər deyil. Mən bir də onu bilirəm ki, Azər Həmidzadə xeyirxah insandır, yaxşı həmsöhbətdir. Və bir də onu bilirəm ki, məzmunlar pir ağlanan qədim məzardə yatan günahsız insanların ruhları təkcə tə Əmi dağının əsindən qisas almayıblar. Onların qarqışı 100 ildir türkən kəndinin üzərində dolaşıb, kənd cəmiədinə zərbə dalınca zərbə vurur. Bilmirəm, Türkləndəki məzmurlar pilibarda eşitmisiniz ya yox. Amma rayonumuzda onun adını bilməyən yoxdur. Bu məzardə yatan öllərin ruhları müəyyən müddətdən bir oyanıb qurban istəyirlər. Bu zaman məzardan ətrafa çürümüş meyit qoxusuna bənzər bir qoxu yayılır. Kənd cəmaadı qəti əmindir ki, bu pis qoxu hər dəfə dəqiq 7 gün davam edir və öz qurbanını alandan sonra çəkilib gedir. Bəlkə də məni qınayacaqsınız, bəlkə də deyəcəksiniz ki, 21-ci əsrdə yaşayan ali təsirli bir adam sahə polisi görnələr düşünür, nələrə inanır. Amma mənə qınamağa tələsməyin. Nəzərə alın ki, həmin pərdə 100 il ərzində 3 adam öldürülüb və onların hər hansı canlı insan tərəfindən qətlə yetirildiyi indiyədək sübut olmayıb. Həm də görün kimimiş həmin öldürülənlər. Hər üç Qarağam bağına sahiblik əldə etmiş adamlar. Adı dillər əzbəri olmuş o gözəl bağın qanuni sahibləri və onlardan ikisi 1926-cı ildə öldürülmüş Orucəli və 2000-ci ildə qətlə yetirilmiş Rütfiyar heç də Həmid ağanın əslindən deyillərmiş. Belə məlum olur ki, günahsız öldürülmüş Vahan və Haykanuşun ruhları bütün Türkərən kəndini lənətləməklə bərabər Qaraxan bağdıyilən o yerdə bir kimsənin sahib olmasını istəmirlər. Bu bağa sahib olan adamların gecənin bir aləmində hansı sirli möcüzə iləsə o iki ruh tərəfindən pirin üstünə çağırılıb elə oradacə öldürülür. Nəysə, mən Azər müəllimdən danışırdım. O saçları çallaşsa da gənclik şuxluğunu itirməmiş, yaraşıqlı, qamətli bir kişidir. Gözəl, duzlu məzəli danışığı var. Saisis hesabsız maraqlı əhvalatlar bilir. Hiss olunur ki, çox gəzib görməklə bərabər, həm də xeyir kitab oxuyub. Münasibətdə olduğum adamlar içində əmimdən sonra ikinci adamdır ki, onunla hər söhbətdə nəsə yeni bir şey öyrənirəm. Hələ gözəl tarçalmağı var. Bakıdan öz tarını da gətirib və hər dən qonaqları üçün ifa edir. Keçən həftə Bağdaddakı qocaman armud ağaclarından birinin kölgəsində heyranlıqla ərəçaldı ki, həqiqətən valeh oldum. Maraqlıdır, niyə həmişə televizordan dinlədiyim tarın səsi indiyədək mənə bu qədər xoş təsir bağışlamayıb. Bəlkə bu silli aləti mütləq təbiət qoynunda canlı dinləmək lazımdı imiş. Həmin gün Dülğər kamanlar və onun iki gənc fərləsi ikinci mərtəbədə eşliyirdi. Biz isə evin qarşısındakı ağacın altında Dülğərin düzəltdiyi taxta masanın arxasında oturmuşduq. Başımız əsrarəngiz heyratıya qarışdığı üçün süfrədəki çaylar soyumuşdu. Təkcə kimiz idik? Avdər müəllim və mən. O çalğını bitirib tar masanın üstünə qoydu dedi ki Ulu baba Səməd ağa da heyratını çox sevirmiş. Bunu dedi və dərhal tutuldu. Dərindən ah çəkib kədərli səslə diriləndi. Həmkar, nədənsə son vaxtlar o kişi barədə tez-tez düşünürəm. Və getdikcə daha çox inanıram ki, adamlar onun barəsində haqsızlık edirlər. Axəmi ah, Davğa o kirmənnini özlüyündə qatı cinayətkar hesab edərək öldürüb. Ax ah, onların günahsız olduğunu bilməyib. Haykan Şadlo o qadının hamilə olduğunu bilməyib. Bir də ki ağır cinayət törədən cani də cəzasını çəkəndən sonra ondan el çəkirlər. Mənim babam isə 100 ildir ki lənətləndir. Belə də olmaz axı. Vallah belə olmaz. Bir neçə dəqiqə susduq. Sonra Azər müəllim soyumuş çaydan bir qurtum alıb sözünə davam etdi. Vasif, o nəvələrimizin əziz canından olsun. Mən də bəxtiyar da istəyirdik ki, bu kəndə nəsə bir xeyir verək. Yaman günə qalıb kənd. Sovet imperiyası bütün Azərbaycan kimi bu kəndə də viran qoyub. Buranın keçmişi barədə bildiklərimlə kəndin bu gününü müqayisə etmək belə mümkün deyil. Birinci dəfə Bəxtiyarla gəlib buranı görəndə bir xəlvədə çəkili bağladım. Parasında atamdan, babamdan eştdiyim kənd deyil bura. Yox. Xayallarımdakı Türklərən kəndi tam başqadır. Azər müəllim bunları deyəndə gözləri yaşarmışdı. Özüm el apardım ki, guya bunu görmürəm. O yerində vurulub yaylıqda gözlərini qorladı və söhbəninə davam etdi. Acığın gəlməsin, vasif, mən bilmirəm ki, sən məni qədərincə tanıyasan, amma hər halda savadlı oğlansan, fərqi təsəvvür etməyə çalış. Təsəvvür et ki, həmin bu türkərəndə həyat qaynar. At ilxıları, böyük malqara qoyun sürləri var. Adamlar sağlamdılar, üzləri gülür. Dərləri sərrəri yoxdur. Ən kasabı onun da səhr yeməyi süfrəsində nehrədən təzə çıxmış təzə tər kərə yağı, motal pendiri, qoyun keçi südü, qaymaq, təzə toyuq yumurtasının qayağanağı, bal bəkməz, ən keyfiyyətli buğda unundan lavaş. Nahar süfrəsində bozartma, bozbaşdı olmaz, sadəcə kebab Axşam səfrəsinin üstündə qırq qovul, kəklik qonmuş plov, südlü yarma sıyığı, meyvə quruuları, çərəzlər. Ən kasıb Türkərən sakinin həyatında da samovar gün boyu həmişə buğlanırmış. Beçə balı ilə kəklikotu çayı içirlərmiş həmişə. Türkərənin ən kasıbının evində ayağının altına atılan xalça bu gün qalsaydı varlı Avropalı onu 100.000 dollara göydə götürərdi. Sənətkarların düzəltdiyi misgüymlər, samovarlar, səhənglər, məzməllər, nimçələr, piyalələr, tayqulplar İndi durub bütün kənd digəsdən bu saydıqlarından bir dənəsini tapa bilməzsən. Hamsını Sovet dövründə yığıb yığışdırıb aparıblar. Həm də kimlər? Hökumətin ik vaxtlarında səlahiyyətli vəzifələrdə oturmuş ermənilər, kimlərinin əli ilə, özümüzünkülərin, adını ziyaalıq olmuş bəzi mehmanlarımızın əli ilə. Türklərən qızların, qadınların taxta, qızıl, gümüş kəmərlər, gərdanələr, biləziklər, sinəbəndlər, sırğalar, üzüklər. Kənddə onların bir dənəsi belə qalmayıb. Bilirsən, indi onlar ardadılar. Dünyanın ən məşhur muzeylərində erməni, fars, rus mədəniyyəti adilə nümayiş etdirilirlər. Bir çoxu da Avropanın ən böyük qanqsterlərinin, milyarderlərinin evlərindədir. Nə deyim? Ağzından çıxan sözün biri də Batman olan mərd kişiləri gözəlliyi ilə bugünkü dünya ulduzlarını pərt edə biləcək qeyrətli qadınlar, qızlar olub tur kələndə. Axşam üstü kəmərlərin üstündən qını qabzəsi gümüş işləməli xəncər bağlayan oğlanlar, donun altından nazik şalvar geyinmiş uzun hörüklü qızlar atların belinə sırayıb, bax ocanlıq tərəfdə görünən böyük xırman düzünə çapanda kəhrat atların tələ çiçnərtləri qoca dağına çatıp əksdə da verilmiş. Amma indi mən şəxsən bu kəndə gələndən yalnız 1-2 dəfə eşi yanğırdısa eşitmişəm və salam. Elə bir kənd ölübsə səmiri yoxdur. Bu gün bütün kəndin mal qarasını qolunanı bir yerə toplasan, Həmid ağanın neçə neçə sürücünün təqsibinin yarısı qədər olmaz. Burada dayanıb dəhli bir ağ ah çəkdi. Mənəviyyatımız da pozulub gedib. Bilmirsən ki, hansı məsəbə qulluq edir. Namus, qeyrət adi sözə çevrilib. Həm də səs-sarı işxant hədəfi olan sözə. Fikirləşəndə adamın ürəyi ağrıyır, vallahi. Heç nə anlaya bilmirsən. Adamlar bir qarın yeməyi bəzən şəxsiyyətindən önəmli hesab edir. Necə oldu ki, biz o qədər torpaqlarımızı ermənlərə verdik? Vallahi məni qınama. Yaxşı ki bu kənd onlardan biraz uzaqdadır. Bugünkü cəmaadı ki belə görürəm. Kəndin üstündən 5 dənə güllü atılan kimi hər şeyi qoyub qaçarlar. Amma hansı ki burada elovan namusunu öz canından, malından üstün tutan insanlar olub. Bəs an onların varisləri. Kimdən törüyüb artdılar bu cür insanlar? Kənd sakinlərinin üzünə baxanda adamın ürəyi ağrıyır. Elə bir cəhənnəmdən qurtulub gəliblər. Hamısı pis gündən, ağır işdən, xəstəlikdən yaman günə qalib. Pinnim də üzü ürəkdən gülmür. Çox istəyirəm ki bəxteyərlə birləşib nəsə edək bu zavallı cəmaad üçün. Amma hiss edirəm ki hamı mənə bir tər baxır. Mən gəzib gördüyüm yerlərdə bu qədər cəhil, xırafətçi insanlara rast gəlməmişəm. Elə bilirlər ki 100 ildə Allah bu kəndlərdən Həmid ağanın cinayətinin əvəzinə çıxır. Əşəllah Allah qurban olum, hamımız inanırıq ki o pis əməli cəzasız qoymur. Ancaq babamın cəzasını bir dəfə verib baxı. Daha o boyda o cavanlıq, 100 il işini gücünü buraxıb iki ermənin yasını tutmalı deyil ki Lapistər günahsız olsunlar o ermənlər. Bir iş də oldu da, niyə başınızda gələn hər bir bəlanı mənim ulu babamla laqələndirirsiniz? Ay başınızda dönüm. Hələ nə yaxşı ki bu ustalar var, Xamverdi var, Davud müəllim var. Bunlar olmasaydılar heç bəlkə burada bu evi də tikə bilməzdik. Bir də cəmilələr var, mən əlavə etdim. Qohumlarınız. Azər müəllim nədənisə biraz gezinləndi. Hə, necə olmasa bizdə əmə oğlu sayılırlar. Azər müəllimin iki oğlundan beş nəvəsi var. Üçü Rusiyadadır, ikisi Bakıda. Çi elə bil ki yalnız onlarla nəfəs alır. Deyər Vasif, sənə də qismət olsun. İnsan üçün nəvədən əziz heç kəs ola bilməz. 4 gün əvvəl onun yanında olanlar Bakıda Lətif adla nəvəsinə zəng eləmişdi. Daha doğrusu qızı zəng vurub telefon uşağa vermişdir. Lətif ağlıya ağlayıb babasını çağırırdı. Baba gəl. Hə, Türkiyəyə sonuncu dəfə 4 gün əvvəl getmişdim. İcran ixtisasının Məvləx xan verdi zəng vurub demişdi ki, o pirdən yenə meyt qoxusu gəlir. Tələsi kəndə getdim. İdran nümayəndəsi Zaur və Muavide xan verdilə birlikdə Qaraqam bağına qalxdıq. Azər müəllim də bizi görüb yanımıza gəldi. Üstündə qaratəkən kolu bitmiş köhnə qəbrdən dördandan da iyrənc bir qoxu gəlirdi. Qəbrin üstündəki məmur basmış daşlara diqqət yetirdik, amma heç nə anlaya bilmədik. Məsələ burasındadır ki, qədim məzarın yerləşdiyi bu dik təpənin ətrafında həmişə durmadan məhəssər və qoxunun konkret olaraq məhz hardan gəldiyini bilmək olmaz. Bu ermənin qəbrini buldu və nağzına verib dağıtmaq lazımdı. Azər müəllim əsəbi halda dedi. Qəbrin önünə yığılşanlar ona heyrət dolu baxışlarla baxdılar. Zaur, usta kamandar, fəhlələri Gülləğə və Cəbrayil. Hətta bu kənd Azər müəllimə ən çox hörmət qoyan xan verdi və pərt oldu. Sanki kişi bu sözlərlə demək olar ki, böyük bir günah işlətmişdi. Ona birinci öz qolumuz Lavr cavab verdi. Sənə danışırsan Azər əmi? 100 ildən bəri istayış olunan pir dağdaq kənd cəmadı buna nə deyər? Vaxtomadı qoyaq bir yana, rayon rəhbərliyi də pis baxar buna. Azər müəllim etiraz etdi. Buraya pir demək qətiyən düzgün deyil, ay bala. Pir odur ki, orada sağlığında pir olmuş, əməlləri ilə xalqa həvəssiz xeyir vermiş, müqəddəsli qavranmış bir insan yatır. Va adamlar onun üstünə şəfa tapmağa gedirlər. Avamlıqlarından inanırlar ki, güya məzarda yuyan insanın ruhu onlara şəfa verəcək, arzularına çatdıracaq. Bəzən təsadüfdən arzularına yetirlər, bəzən islərindəki inamının gücündən şəfa da tapırlar. Bu növbətdə kənd camaadı mənim bildiyimə görə bu iki ermənin ruhundan qorxuqlarına görə gəlirlər. Nəzir qoyurlar ki, ruhlar onları pis etməsin. Yəni ruhlara rüşvət verirlər. Siz hansı əsərdə yaşayırsınız, aybət bəxlər? Ona tuşlanan məzəmmət və təlaş dolu bağçılarda mən soyuq bir tənədə duydum. Sanki oraya yığışanlar qanlı Həmid Dağını törəməsailəm bu bağ sahibinə demək istəydilər ki, ayazlar Həmidzadə, ulu baban Həmid Dağı Allahın günahsız bəndələrini burada qanlarına qəltan etdi. Bunun səbəbindən 100 ildə bu kənddən bəla əskik olmur. İndi də sən günahsız yerə öldürülmüş bu insanların qəbrini dağatmaq istəyirsən? İstəyirsən ki türkərənlər tamam zəlil günə qalsınlar? İstəyirsən ki bu yazığı cəmat bir daha Allahın qəzəbinə gəlsin? Səndən bundan artıq nə gözləmək olar ki? Elə olub babana oxşamsan səndə. Yaxşı deyiblər ki, o öz kökülsündə bitər. Sənə qurban olun belə danışmazdər müəllim. Usta Kəmandar titrək səslə dilləndi. Nə olacaq ki? Həmidzadə qoca dülğərə işrəntlə baxdı. Ermənlərin ruhları mənə cəzalandıracaq. Allah xoş getməz. Əşə Allahın bura nə daxli var? Yəqin bu yaxınlıqda harasa eləmiş bir şey atıblar. Kim bilir hansı fırıldaqçının işidir bu? Kənd cəmaadını ələ salır. Siz avamlar da pir deyib başına dolanırsız bu daşqalağının. Eyvdi vallahi utanın. Elə deyil, yaşlı usta etiraz etdi. Bizim babalarımız bu pirin gücünə boş yerə inanmayıb. Əgər onlar inanıbsa, deməli biz də inanmalıyıq. Biz o kişilərdən ağlında deyilik ha. Əşi siz heç vaxt düzəlməyəcəksiz. Azər müəllim bunu deyib əlini yelliyərək bizdən aralandı. Ha, hə, o 34 gün bundan əvvəl belə danışırdı. Qətiyyətlə özünə inamla. İndi isə səsində məçul qorxudan doğan elə bir titrəyiş var idi ki. 2. Ən təhlükəli ruhlar. Əslində mən bir sahə polisi kimi bu gün gərək Türkləndə olaydım. Çünki kənd sakinlərini qorxudub narahat edən o ufo nədli meyd qorxusunun növbəti bir qətillə nəticələnəcəyi gözlənilən idi. Mən bir neçə gün əvvəl bu barədə cinayət axtarış bölməsinin rəisi Əlpaşa Kərimova bildirdim. O məsələyə bu qədər də ciddi əhəmiyyət vermədi. Amma məsləhət gördü ki, yar etimala qarşı bu barədə yeni rəisimizə məruzə edim. Şöbə rəisinin kabinetinə girib Türklərəndəki məzmumlar pilindən gələn iş qorxusu və bununla əlaqədar gözlərinə bilən xoşa gəlmə hadisəsi barədə ona danışdım. Mahir müəllim əvvəlcə məni anlamadı. Anlayanda isə qarnını tutub bir xeyli güldü və sui-çib özünə gələndən sonra əli ilə mənə qapını göstərdi. Ə Allah sənə güldürsün. Çoxtandır belə doyunc gülməmişdim. Get, get öz işinlə məşğul ol. Cadugərlik eləmə burada. Bura polis şöbəsidir. Buna baxmayaraq mənim narahatlığım azalmamışdı. Nəzərdə tutmuşdum ki, ruhların meyt qoxusu ilə xəbərdarlığa başladığının 7-ci gününü Türkləndə keçirəm. Amma bu alınmadı. Bizə tapşırmışdılar ki, bu gün axşam saat 9-da şöbəyə toplaşaq. Akt zalımıza Bakıdan gəlmiş kriminalistika doktoru istifadə olan polis palkovniki Qambay Qasım ilə görüş keçiriləcəkdi. Həm də bizə demişdilər ki, gələn adam təzə rəisimizin dostudur və deməli bu görüşdə hamı bir nəfər kimi nizam-intizamla iştirak etməlidir. Mahir Talıbov rayonumuza cəmi 3 ay bundan əvvəl gəlib, Bakıda polis bölmə rəisi işləyirmiş. Deyirlər ki, yuxarılarda güclü adamı var. Deyəsən qayınatası böyük vəzifədədir. Amma insafla demək lazımdır ki, öz də yaxşı oğlan oxşuyur. Mədəni, savadlı, eyni zamanda zarafatçıl. Əvvəlki rəisimizin belə şeylər heç yadına düşməzdi. Nə görüş, nə muzakirə. Onun ki amcaq buyurdu ki, hər kəs öz üzürünə düşən konkret işi görsün və salam. Mahir müəllim isə işə başladığı gündən şövbə məqədəşlərinin intellekt səviyyəsinə, vətənpərvərlik tərbiyəsinə, peşəkarlıqların artırılmasına çox fikir verir. Gəldiyi 3 ayda artıq 2 ziyalı ilə görüş keçirib. Əmim Fəzail Nəcəfli və daha sonra Bakıdan gəlmiş bir dilçi alimlə. Qambay qasımlı ilə bu günkü görüş 3-cü sayılır. Hələ bu harasıdı. Mahir müəllim rəis təyin olunduğunun ikinci həftəsində şöbə əməkdaşlarını bir yerə toplayaraq onları imla yazırdı. Adi elementar savadımızı yoxlamaq istəyirdi. Yazların yoxlanışı bitəndən sonra hamını sala yığıb geniş iclas keçirdi. Və bütün iclas demək olar ki, Ağtəpə kəndinin sağa polisi Fəridxanə həsr olunurdu. O cəmi bir səhifəlik imlada 17 hərf səhfi buraxmış, üstəlik axırda öz adını Fəridxan əvəzinə Fəridxan yazmışdı. Türkerəndə məndən əvvəl 10 il sahib polis işləmiş bu adam, doğrudan da Nadanın kütbəyininin biri idi. Deyidlər ki, oraya yeni təyin olanda gedib məzmurlar pəndindənəsə dua oxuyubmuş. Köhrə daş qalanından ibarət qəbrə yalvarılmış ki, ona toxunmasın. Bu kənddə sağ-salamat işləyib bir tikə çörəyini qazanmağa imkan versin. Hələ bu azmış kimi, hərdən həmin qəbrin üstünə 1-2 manat nəzir də qoyurmuş. İşlədiyi müddətdə isə cəmadə əməlli başdı qoz qabığına soxulmuş gözlərini açmağa imkan vermirmiş. Hətta deyirlər məşədən eşşəklə quru odun gətirən uşaqların da qabağını kəsib onlara hədə qorxu gəlirmiş ki, kənddə öz yerini möhkəmləndirsin. Ondan qorxsunlar və bilsinlər ki, bir iş görəndə Fəridxandan halallığı almasalar, o işin nəticəsi yaxşı olmayacaq. Hələ başqa sarsaq işləri də var imiş bu acılafın. Amma o kəndə yenicə sahib olusi gedəndə kənddə Əli Kəvk kimi tanınmış sahib məni öz həyətlərinə dəvət etdi. Dostuna aparıb orada lobiya ləklərinin arasında gizlincəcərdiyi 4 dənə hind çatənəsi köhnü göstərdi. Bu kiyollar artıq yetərincə böyümüşdülər. Sahib heç utanıb qızarmadan onları mənə göstərib dedi: "Mən bununla çox həkəm deyiləm, vasif müəllim. Elə-belə çörək pulu üçün əkirəm. Bunlardan Fərdxanının xəbəri var idi, satanda onun da payını verirdim. İndi sənə göstərirəm ki, sən də biləsən. Birdən şöbədən gəlib həyətlərə axtararlar. Elə bir şey olsa, sən çalış ki, mənim həyətimə gəlməsinlər." Bəlkə də məni qınayacaqsınız. Çünki mən bu barədə dərhal Əlipaşaya məlumat verməli ya da sahibi özüm tutub polis şöbəsinə aparmalı idim. Amma kəndə gəldiyim ilk günlərdə mərdəm azarlıq eləmək istəmədim. Yaxşı bilirdim ki, bu oğlan Əlipaşanın əlinə düşsə, daha onu fələkdə qurtara bilməyəcək. Bitkinin dördünü də sahibinin özünə kökündən çıxartdırdım və gözlərinin qarşısında yandırtdirdim. Ona ciddi xəbərdarlıq edib dedim ki, mən sənin üçün Fəridxan zət deyiləm. Bir də səndən belə şey görsəm, səni özüm həbs edəcəm. Ha, hə, qaydaq şöbədə yazdığımız imla məsələsinə. Rəis hamının gözü qarşısında Fəridxan ayağa qaldırmışdı. Büzüşüb durmuş bu 40 yaşlı kişi istəsalı nəzərlərlə süzürdü. Nəhayət başını təəssüflə yırğalayaraq dilləndi. Sən heç bədə kitab oxuyursan? Fəridxan çaşıb qaldı və bunu görən rəis sualı dəyişdi. Yaxşı, ömründə bir dələnə kitab oxumusan? Bəli, cənab rəis, oxumuşam. Sayı polisi cavab verdi. Hansı kitabı? Sabirin kitabını. Nədir o kitabın adı? Onu şeirini oxumuşam, rəis. Birdə beyitdə görək Mirzə Əkbər Sabirdən. Fərdxan burada yamanca çətinə düşdü. Beyinini nə qədər qurdalasa da, oradan bir şey tapıb çıxara bilmirdi. Nəhayət yazığı biri görkəmdə boynunu burub dilləndi. Rəis, uşaq vaxtı oxumuşam, yadımdan çıxıb. Zalda gülüşmə qopdu. Mahir müəllim də gülürdü. Ən maraqlısı isə buydu ki, elə Fərdxanı özdə gülürdü. Ara azacıq sakitləşən kimi rəis üzünü yenə ona tutdu. Eştim Türkləndə işləyəndə ordakı məzmurlar pinə nəzir verirsəmmiş ki, sənə də iş olmasın, hə? Bəli, bunun şöbədəklərin hamısı bilirdi və təzə rəisimizə də yəqin ki, müavin Eldar demişdi. Fəridxan pərtaltı sustu. Fəridxan rəis yanə gürürmsədi. Bəli, cənab rəis. Səncə rəhmərlik Sabir sağ olsaydı və bu iclasa iştirak edib sənin miskin vücudunu görsəydi, o nəzir məsələsini eşitsəydi nə deyərdi? Zala sakitlik çöktü. Hamı Fəridxanın ağzına baxırdı. O təzkirüyünə salıb vəziyyətdən salamat çıxmaq istədi. O rəhmətlik də mənə doyuncə gülərdi rəis. Amma hiləsi alınmadı. Ciddiləşmiş məhar müəllim şahidət barmağını havada yelləyib etiraz etdi. Yox əzizim, səhv edirsən. Ağlıyardı. Həm də məlli başda höngürdücək bağlayardı. Sonra isə qəti qərarına verdi. Elə bu gün ərizəni yaz və çıx get. Kitab oxumayan, öz adını yazanda səhv buraxan, daş qalanına rüşvət verən polis mənə lazım deyil. Hə, baxın təzə rəisimiz belə adamdır. Bu axşam Qambay qasının ilə görüşdə də qonaqla eyni masa arxasında yanaşı oturmuşdu. Qonağı bizə təqdim edib bir qədər təriflədi. Dedi ki, polkovnik qasının təkcə Azərbaycan da yox, ölkədən kənarda da kifayət qədər tanınan cinayət axtarış ekspertidir. Doğrusu onun adına heç eşitməmişdim. Özünü də birinci dəfə görürdüm. Amma yəni ilk baxışda məndə bu adama qarşı hörmət hissi oyandı. Həm də xarici görünüşünə, davranışına görə. Üzü təmiz qırxılmış, qısa saçları səliqə ilə yana darılmışdı. Ənində boz rəngli kostyum vardı. Beyaz köynəyə vurduğu siyah qalstuk onu saadə və bir qədər ciddi göstərirdi. Sanki hər sözünü ölçüb içərək danışırdı və bu zaman hazırda əksər natiqlərin etdiyi kimi sözlər arasından hənsizə sait səslərini uzadıb artıq səslər çıxarmırdı. Ona bir qədər göz qoyandan sonra mənə elə gəldi ki, polkovnik təqsir deyəcəyi sözləri ölçüb içmir. Eyni zamanda təbəssümünü də, üz zülqələrinin hərəkətini də nəzarətdə saxlayır. O rəisin təqdimatından sonra telefonla arxasına keçib, cinayət axtarışının psixoloji məqamları mövzusunda mühazirə oxudu. Bu mühazirədən çox şey öyrəndim. Xüsusilə polkovnikin cinayət prosesində təxəyyülün rolu barədə fikirləri mənim üçün daha maraqlı idi. Hər hansı düşünülmüş qətl 3 mərhələdən ibarət olur. Qətlin planlaşdırılması, onun həyata keçirilməsi və cəzadan yayınma mərhələsi. Yadınızda saxlayın. İstənilən peşəkar cani bu 3 mərhələnin birində, əsasən də 3-cü mərhələdə hökmən səhvə yol verir. Tədqiqatçı bu səhvi vaxtında aşkar etməyə bacarmaldı. Bunun üçün isə onun təxəyyülü cinayətkarın təxəyyülünə zəngin olmalı idi. Qasım bunu deyəndən sonra bir qədər ara verib öz fikrini daha aydın izah etdi. Mən təxəyyül dedim. Bəli, düşünülmüş şəkildə qətl törədib şübhədən və nəticədə cəzadan yayınmaq istəyən adamın güclü təxəyyül olmalıdı. Və bu təxəyyül cinayətkarə ən çox 3-cü mərhələdə gərək olur. Təsəvvür edin ki, qətl planı hazırlanıb, peşəkar bir dəqiqliklə yerinə yetirilib. Hadisələr sözə xari ilə davam edir axı. Ortaya yeni məsələlər çıxır. Qatil özü bilir ki, o qatildir, cinayət zamanı hadisə yerində olub, amma o bundan sonraki hərəkətlərində rola girməli idi. Özündə həmin qatildən tam xabersiz, günahsız bir adam obrazı yaratmalı idi. Bunun üçün ona nə lazımdı? Bayaq dediyim kimi, zəngin təxəyyül. Mən bayaqdan təxəyyülün cinayətkar üçün nə qədər vacib olduğundan danışıram. Bununla göstərmək istəyirəm ki, törədilmiş cinayətin üstünə açmaq istəyən təhqiqatçının hansı çətinliklər gözləyir. Əgər onun təxəyyülü cinayətkarlarınkindan üstün olmasa, cinayətkar onu məharətlə çaşdıra biləcək. Siz polis işçilərinə xüsusilə cinayət axtarışında çalışanlara məntiqi düşünmə qabiliyyəti ilə yanaşı həmişə təxəyyül də lazım olacaq. Bunun üçün siz elmi məlumatlarınızı artırmaqla bərabər çoxlu bədii əsər oxumalısınız ki, sizdə lazimi təxəyyül formalaşa bilsin. Qasımlını dinlədikcə düşündüm ki, əgər o cinayət axtarış eksperti yox, qətil törədən cinayətkar olsaydı, onun törətdiyi qətillərin heç birini sulu açılmazdı. Mühazirə bitəndən sonra Mahir müəllim dedi ki, sizi maraqlandıran sualları qonağa verə bilərsiz. 1-ci sualı az yaşlılarla iş bölməsində həmkarı Xaliq verdi. Onun sualı köhnəlib çürümüş şablon bir sualdı. Qambay müəllim, əgər siz həyatda 2-ci dəfə gəlsaydınız, yenə polis olardınızmı? Cavab qısa və çox quru oldu. İnsan həyatda 2-ci dəfə gəlmir axı. Bu cavabdan görünürdü ki, qadınla heç də romantika filanla yaşamır və bir az əvvəl müzakirəsində qeyd etdiyi kimi həyatda baş verənlər barədə yalnız reallıqla düşünür. Deməli, həyata ikinci dəfə gəlməyəcəyini dəyiq bildiyi halda vaxtı və həvəsi yoxdu ki, əgər gələrsə onun peşənini seçəcəyi barədə baş sındırsın. Belə anlamaq olardı ki, ilk dəfə gördüyüm bu kriminalistika doktoru bir qədər quru adamdır. Məqlebə daxil olmayan ikinci mənasız sualı Dağçəməlinin gömbül sahib polisi Sədulla verdi. Astarjonurdiki onun soalı cavabı gətiyə maraqlandırmır və yalnız özünü işgüzar göstərməklə təzə rəisimizin gözünə girməyə çalışır. Çünki onu hamımız yaxşı tanıyırıq. Bilirik ki bu yekəpər tosqun baş leytnant quzu kebabının dəlisidir və dağ çəmənində yediyi quzular sağ qalsaydılar çox böyük bir sürü təşkil edəbilərdilər. Onun sualı belə idi: "Hörmətli Qambay müəllim, biz nə etməliyik ki, daha yaxşı işləyək, dövlətimizə, xalqımıza daha çox xeyir verə bilək?" Qasımız cavab üçün bir anda düşünmədi. Birinci növbədə yeməyinizə ciddi fikir verməlisiz. Çox yeməlisiz ki, yaxşı işləyə biləsiniz. Zaldakların hamısı güldü, amma polkovnik bu sözləri o qədər ciddi tərzdə demişdi ki, onun gizdəyihammı anlamaq o qədər də asan deyildi. Dərhal düşündüm ki, bayaq səhv etmişəm. Qonağımız hətta özdən göründüyü kimi quru adam deyilmiş. Əksinə, hazırcavablığı ilə bərabər çox incə və incə olduğu qədər cəsarətli yumorustinə malik imiş. Mən icazə isteyib ayağa qalxdım və o sualı verdim ki, o sualın cavabı məni həqiqətən maraqlandırırdı. Cənaq polkovnik, siz uzun illər cinayət axtarışı ilə məşğul olmuşsunuz. Heç olubmu ki, hansısa cinayətin təhqiqatına gözəgörünməz ruhlarla mübarizə aparasınız? Rəisimiz dərhal kinayə ilə gülümsədi, amma mənim sualım xalliqinki, Yağutzadlınınki kimi boşboğazlıqdan verilməmişdi. Bu sualın cavabı məni birbaşa da maraqlandırırdı. Qambay müəllim bir qədər düşünəndən sonra mənə qeyri-müəyyən bir cavab verdi. Bilirsinizmi kapitan, cinayətkarlar da digər insanlar kimi ruh və bədəndən ibarətdirlər. Bütün düşünülmüş qətillərin başında məzrullar durur. Ruh qətil törətmə qərarına gəlir, onun planını qurur. Ruhun göstərişlərinə körköranə tabe olan bədən isə onu sadəcə icra edir. Daha sonra nə olur? Qatil cəzadan yayınmağa, gözə görünməməyə çalışır. Bunu da edən bədən yox, ruhdur. Deməli, mənasında bu vaxta qədər apardığım bütün təhqiqatlarda yalnız ruhlarla mübarizə aparmışam. Mən bədənsiz ruhlardan danışıram, cənab polkovnik, sualımı dəqiqləşdirmək istədim budasa qasımla da gülümsədi. Bədənsiz ruhlar elə ruhsuz bədənlər kimi qorxusuzdular. Buna əmin ola bilərsiz. Onlar bəzən cinayət törətmək istəsələr də bunu bacarmayacaqlar. Çünki məqsədlərinə həyata keçirən bədən tapılmayacaq. Amma bunu yadınıza saxlayın. Ən təhlükəli ruhlar sağlam bədəndə olan xəstə ruhlardır. Ona görə ki, onlar istənilən anda dəhşətli cinayət törətməyə qadirdilər. Bir də yadda saxlayın ki, xəstə bədəni müalicə etmək mümkündür. Xəstə ruhu isə yox. Reis başını bulayıb söhbətə qarışdı. Qambay müəllim, bizim Türklərən kəndində meydana yolan bəzi əcayib ruhlar deyəsən kapitanın acəlini yamanca qorxudub. Ona görə də sizə belə əcayib suallar verir. Mən də danışmayıb sakitcə yerində oturdum. Görüş müzakirə gecə saat 11-ə qalmış bitdi. Ordan çıxıb evimə gəldim. Qambay qaspının söylədiyi son sözlər isə yol boyu hey beynimdə dolaşırdı. Ən təhlükəli ruhlar sağlam bədəndə olan xəstə ruhlardır. Uşaqlar yatmışdılar. Gülmirə izi günorta yuduğu paltarları ütüləyirdi. Hə, mən sizi zalımla tanış etmədim axı. Həyat yoldaşım Gülmirə şəhərdəki 5-ci məktəbdə ibtidai sinif müəllim işləyir. Allah sizinkiləri də sağlasın, olmayanlara qismət eləsin. 2 övladım var. Oğlum Şakir bir ay əvvəl 8-ci, qızım Şakirə isə 6-cı sinifi bitirdi. Yazıqlar yay tətil başlayandan gündənin həyətəki üzüm çardağının altında keçirirlər. Başlarını qatmaq üçün cəhbədə kitab oxuyur, qadə telefonlarında oyun oynayırlar. Mənim də üzümü donca görə bilmirlər. Sərt tezən evdən çıxıb gecədən keçmiş qaydıram. Söz vermişəm ki, bu yay onları Türklərən aparacağam. İstəyirəm bir iki həftə orada qalsınlar. Xanverdinin nəvəsi Dilay bu il 11-cini bitirərək kolledcə qəbul olub. Yaxşı qızdır. İnanıram ki, uşaqlar ona darıxmazlar. Ütünü əlində tutub durmuş Gülmirə mənə heyranlıqla baxırdı. Gözlərində məsul bir təlaş var idi. "Ordan gəlsən, hardan, onun haram nəzərdə tutuğunu bilsəm də, yorğun halda soruşdum. Türklərəndən İşim barədə evdə hesabat verməyi xoşlamıram, amma Qarağan bağındakı məzmurlar və son günlər oradan gələn sirləş qoxusu barədə Gülmirayə danışmışam. Bilir ki, bu qədim qəbirdən belə qoxu gələndə uzaq 7 günə bir qətil baş verir. Yüz il əvvəl günahsız yerə qanlara axıdılmış iki erməninin ruhları gecə yarısı kiminsə gəlbinə girərək onu bir baş məzarının üstünə çağırırlar, öldürüb sakitləşmək üçün. Türkərən kəndinin sakinləri kimi Gülmiray da keçə gündür bu barda narahatlıqla düşünür. Dirkəcəyəroqdan meyit qoxusu gəlirsə, deməli məzmurlar pirində yatan ruhlar yenə ayılıblar. Əgər ayılıb varsa, deməli hökmən kimisə öldürmək üçün pirə çəkib aparacaqlar. Görəsən bu dəfə kimi? Bəlçahanverdinin anası Mahnisa qarnı. Hə, kənddə bəziləri bu fikirdədir ki, pirdə uyuyan ruhlar bu dəfə onu aparacaqlar. Çünki onlar artıq qarıya öz xəbərdarlıqlarını ediblər. Bir həftə əvvəl gecədən xeyli keçmiş yuxusuna girərək onu pirə çağırıblar. Dur gəl üstümüzə Mahnisa dur gəl Manisa qarnın günah nə idi axı? Ruhlar onu necə zalandırmalı idilər? Ona görə ki o da Qaraxan bağını satın almaq istəyirdi, amma almadı axı, ala bilmədi. Gənisə demişdi ki, o bağı mütləq satacaq, ancaq tülkələnləyə yox. Çünki o kənddə Qaraxan bağına layiq məbləği heç kəsi verə bilməz. Heç kəs o qədər pul yoxdur. Gənisə isə bağı satıb puluna Bakıdə ev almaq, uşaqlarını da götürüb bu lənətlənmiş kənddən bir dəfəlik köçmək istəyirdi. Sonra Həmizadə qardaşları kəndə gəlib Gənisənin istədiyi məbləği ödədilər. Var böyük qardaş Azərın adına qeydiyyata salındı. Deməli 100 ildən bu yana Qaraxan bağının üstündə hələlənən ruhlar həqiqətən o bağa heç kəsə vermək istəmirdilərsə, onda manisə qarıya yox Azər müəllimə pis yetməli idilər və bir çoxları elə bu cürdə düşünürdü. Düşünürdü ki, ruhların növbəti qurbanı məhz Azər Həmidzadə olacaq. Yo, şöbədən gəlirəm. Tədbirimiz var idi. Ona görə bu gün kəndə getməmişəm. O qəbirdən bir xəbər yoxdu ki, gülmələrin səsində də gözlərində kimi qorxu duydum. Hələ ki yoxdu. Nəsə olsa sabah biləcəyik. Yeməyə yəssən? Yo, tədbirdən əvvəl şöbənin bufetinə gəmişəm. Sonra yatağa girməyiminə baxmayaraq gözümə çox gec yuxu gəldi, təxminən saat 1-də. Həzir müəllim zəng vuranda mənasız bir yuxu görürdüm. Görürdüm ki, ətrafımda sağlam-güclü, yekəpər adamlar hərlənir və mənə düşmən nəzərlərlə baxıb, "Bizim ruhumuz xəstədir" deyə bağırırlar. Zəng səsi məni bu qorxunc adamlardan xilas etdi. Elə yataqdaca telefonu açıb qulağıma aparırdım. Alo? O ilə həycanlı idi ki, heç salam vermək də yadına düşmədi. Vasif, şöbəyə xəbər ver, özün də tez gəl. Bu lənətə gəlmiş erməni qəbrində yenə adam öldürüblər. Necə? Dəhvətə gəldim. Kimi, kim öldürüblər? Bilmirəm, mən oraya gedirəm, siz də tez gəlin. Əlaqə bitdi. Əvvəlcə mənə elə gəldi ki, yenə yuxudayam. Amma səsinə oyanaraq qalxıb yataqda oturmuş həyat yoldaşım sual dolu baxışlarını görəndə anladım ki, bu həqiqətdir, yuxu filan görmürəm. Yenə o pirdi adam öldürüblər, hə? Onu səs titrirdi. Kim öldürüblər? Cavab vermədim. Keyləşmiş kimi əlimdə tutduğum telefona baxırdım. Kəndin icra nümayəndəsi Zaur Əməliyə zəng vurdum. Telefonu bağlı idi. Bu məni dərhal əslaşdırdı. Siz bir laqeydliyin sələnçarlığının dərəcəsinə baxın. O boyda kəndə cavabdə olan şəxs telefonu söndürüb rahatca yatır. Vaxt itirmədən xanverdinin yığdım. İcra nümayəndəsinin müavini telefonu tez açdı. Deməli hələ yatmayıbmış. Amma nədənsə pıçılda ilə danışırdı. Gecənin bu vaxtında xeyir ola vasil Xeyr zadı yoxdur, əsəbi aldı dedim. Sən hardasın? Harda olacam evdə? Anamın yanındayam. Yazıq arvadın gözü təzəyə yoxuya gedib. Yadıma düşdü ki, qoca anası o qorxunc xuxunu görüb yatağa düşəndən sonra bir həftədir ki, xam verdi, gecələri onun yanında keçirir. Qarının həyatətəki dağıtmasında bir də ana olaraq onu fikirləşdim ki, deməli pirdə öldürülmə mənasız deyil. Bəsruların bu dəfəki qurbanı kim idi görəsən? Bu saat bunu öyrənmək üçün bir aylıq maaşımı məmnuniyyətlə verərdim. Məzmurlar pirində yenə adam öldürüblər dedim. Mən Azər müəllim xəbər verdi. Zaurə zəng vurdum, telefonu bağlıdır. Sən Durget Zaurq ilə onunla birlikdə bağ qalxın. Azər müəllimin yanında olun. Mən də şöbəyə xəbər verib gəlirəm. Yatmış anasını oyatmaqdan çəkinən xan verdi, yenə pıçılda ilə danışırdı. Amma bu dəfə səsinə kifayət qədər təlaş vardı. Nə danışsan, kimdik ki öldürülən? Bilmirəm, Azər müəllim onu demədi. Yaxşı, bu saat qalxıb gedirəm Zaurq ilə. Xan verdi əlaqəni kəsdil. Maraq məni elə bürümüşdü ki, yatağımdan qalmamış Azər müəllimi yığdım. Bu bəd xəbəri kimdən öyrəndiyini soruşmaq istəyirdim. Amma telefon çağırsa da sahibonu atmadı. Bir də təkrar zəng vurdum. Başa düşdüm ki, o telefonunu evdə qoyaraq çıxıb. Çox vaxt belə edirdi. Mənimlə oturmaq üçün həyət eləndə də telefonunu evdə qoyurdu. Cəd qalxıb geyindim. Qapıdan çıxanda gülmürənin vahiməli səsi məni saxladı. Oraya təkkə etmə, vasif şöbəyə xəbər ver. Qanım qaraldığı üçün ona acıqlı cavab verdim. Təkkədəndə nə olacaq ki? Qurban olun təkkə etmə. Belə hal toxulub ki, mən gecə yarısı tədili çağırışla evdən çıxıb Türklənə getmişəm. Amma həyat yoldaşım indiyədək mənə belə söz deməmişdi. O özü də bilmədi ki, bu sözlərlə elə məni necə qorxutdu. Məzəmmətlə başım bulayıb evdən çıxdım. Amma hərədə onun arxamca çığıran səsini eşidirdim. Sən şagirlərin ölmüşə ehtiyatlı ol, özünü qoru. Darvazanı açıb Chevrolet və Niva avtomobilimi küçəyə çıxaran kimi polis şöbəsinə zəng vurdum. Növbətçinin səsinindən tanıdım, Biniyyət idi. Biniyyət, mənəm, vasifdir, dedim. Həvazə xeyr ola. Türkələndən incə zəng vurdular. Məzlumlar pirində meyd öldürülüblər. Mən ora gedirəm, tədvir Əli paşaya xəbər ver. Mahir müəllim demişdi ki, rayonun harasındaysa cinayət baş verirsə, mən ora gedəndə sahay polisini öz yerində görməsəm, o sahay polisini daha gözümə görünməsin. Buna görə də mən Türkələnin əməliyyat qrupundan tez çatmalı idim. Şəhərdən bu kəndə cəmi 13 kilometr məsafə var. Yolun bərbad olmasına baxmayaraq, yaxşı sürsəm 20 dəqiqəyə kəndə çata bilərəm. Şəhərdən çıxan kimi maşının sürətini artırdım. 3. Mahnisa qarnın qorxuntusu yoxsu? Mahnisa qarnının 1 həftə əvvəl gördüyü, onu xəstə edib yatağa salan qorxuntusu yoxsundan danışmaq istəyirəm. Ona görə də mənim xətrimi çox istəyən, həmişə mənə vasif balam deyə müraciət edən bu yaşı ötmüş qarı barədə sizə bir qədər geniş məlumat verəcəm. Onu da deyim ki, bu məlumatları başqalarından yox, elə qarnın özündən eşitmişəm. Deməli bu kənddə Şahidəddin adlı bir kişi var imiş. Arvadları bir-birinin ardınca alıb boşasa da övladı olmurmuş. Nə də bir dəfəlik anlamırmış ki, günah aldığı arvadlarda yox, onun özündədir. Nəhayət 4-cü arvadını da boşayıb yeni arvad axtarışına başlayır və gedib həmin bu mahnızənin yaşadığı kəndə çıxır. Mahnızənin heç kəsi yox uymuş. Ata-anası öləndən sonra tək tənha yaşayırmış. Özünün mənə gülə-gülə etiraf etdiyinə görə kifir olduğu üçün yaşı 40-ı ağlamazla bağmayaraq alan da yox uymuş. Kifir deyəndə ki, biraz tüklüymüş, biraz da qara, amma möhkəm dol əndamı varmış. Bunun özü deyir, ha, ay sənin canın yanmasın Mahnızə qarı. 5-ci dəfə evlənmək üçün arvad axtarışına çıxan Şahidəddinə mənisəni göstərirlər. Artıq 2 həftədir arvasız qalmış kişi qızın heç üzünə baxmama macal tapmır. Ən damını ani nəzər salıb onu bəyənir və tələm-tələsi qeyvlənmək üçün götürüb Türklənənə gətirir. Mənisə burda öyrənir ki, Şahidəddinin deyədək uşağa görə 4 arvad boşuyub. Onu da anlayır ki, uşaq olmamanın günahı istə o arvadlarda yox, Şahidəddindədir. Bir azdan özünün də boşanıb rayonlara yola salınacağını anlayaraq bir çarə düşünməyə başlayır. Şadətdinğirin Çəpər qonşuluğunda Babayar adında 25 yaşlı subay oğlan yaşayırmış. Heç kəsi qalmadığı üçün kənddə həm ona yetim Babayar deyirmiş. Mahnesə qərarə gəlir ki, bu oğlundan bir uşaq qazanacaq və yavaş-yavaş başlayır ona tilov atmağa. Bostanda iş demək bəhanəsi ilə hər gün 5-6 dəfə Çəpərə yaxınlaşıb özünü oğlana göstərir. Daha doğrusu bədəninin o yerlərini ki, gənc subay ömründə qadın görməmiş oğlanı kifayət qədər həvəsləndirə bilsin. Bir gün belə, iki gün belə nəhayət babayar da başlayır ona diqqət yetirməyə. Hər gün işini gücünü atıb çəpərin qırağına gəlir, qadının andamının açıqda qalan yerlərinə göz qoyur. Ağzının suyu axır, həyecandan qıpqırmızı qızarır. Amma dillənməyə, nəsa təklif etməyə cəsarəti çatmır ki, çatmır. Bunu görən manizdə axırda əlatsız qalıp onu çəpərin kənanına çağırır. Vəllərini belinə qoyub hökmənd dillənir. "Ey yetim köpək oğlu, məndən xoşun gəlməyir?" Babayar utandığından çuğundur kimi qızarır. "Niyə ki, gəlir Bəs niyəmə nə yaxınlaşmırsan ay qoyun? Niyə bir təklifdən zaddan eləmirsən? Sənim ərim var axı, şahadətin dayı. Şahadətin dayının da boynu yerə soğun və sənin də. Bəs necə günür görmürsən ki, səni istəyirəm? Manisa qarbunları mənə danışanda ağzındakı tək dişlərini göstərərək uğunub getmişdi. Sonra babayarı öz bolsanlarına çağırmış. Orda lobiyə läklərin arasında nə ediblər, nə etməyiblər bilmirəm. Ağır ki, Manisa uşağa qalib. Uşaq doğulanda sevindiyindən kəndə kəsəyə sığmayan şahadətin oğlanın adına xam verdi qoyur. Və manisənin hər günəllərindən ayaqlarından öpüb əzizliyir ki, onu oğlan doğub. Səhv etmirəmsə, bir az sonra kəndin malqarasına düşən qorxunc qara yara xəstəliyi babayarı Cavan kənddən dünyadan aparıb. Daha sonra şahadət də ölüb və manisə oğlu Xamverdini tək başına böyütməyə məcbur qalıb. İndi belə bükülmüş, göz-gözü tamam qarışmış, qalın qara haşiyəli eynək taxdığı üçün bir qədər acayib görünən bu qadın cavanlıqda çox zirəy imiş. Yaz, yay aylarında bir dəqiqə boş dayanmırmış. Kaxoza sağca işdir, meşələri qəzib qurutmaq üçün gələ meyvələr topluyur, bostan akib becərir. Üstəlik cəmaadın da işinə yarıyırmış. Onun uşaq doğuzdurmaq üçün qadınları üstünə çağırlarmış. Hələ onu Allah vergisi verildiyinə inanan kənd cəması yanında şifa tapmana da gəlirmiş. O da kimin başını əl çəkər Kiminin kürəyini ovxalıyır, kimin ayaqlarını gicitgənə döyəcliyir. Ağır ki, heç kəsi qapısından ümidsiz qaytarmırmış. Əslində belə şeylər üçün onun yanında də də gəlirlər. Mən özüm Xanverdinin qonağı olanda neçə dəfə boğazında çöp qalmış uşaqların Manisa qanının yanına gətirən qadınları görmüşəm. Hətta arağının başqa kəndlərindən də bu məhəllələ ona pənah gətirənlər olur. Cəmaat da çörəyi qolundan yemir axı, ağzına gəyir. Kəti o vaxt hamı 100% əmin idi ki, uşaq şadətindən yox, yetim baba yardandır. Xanverdi böyüb təxminən 30 yaşına çatandan sonra bu pıçapçılar onun da qulağına çatır. Necə də çatması axı kənd yeridir, birinin bildiyi sirri gelsəz hamı bilir. Məsələn, Arvada Xalisə bir dəfə həyətə keçmişdi, toy oxunəndə qonşu ilə dalaşanda və münaqişə son həddə çatanda qonşu qadın əllərini bətdən bir-birinə vuraraq ucdan kənddə hamının eşidə biləcəyi bir səslə çığırıbmış. "Az, Xalisə, sən mənə lağ eləməkdənsə git qəhpə qanından çıxan ərinin dərdinə çək. Babayarın oğlu Xanverdinin" O yetim babayarın oğlu deyə şahadətinin yox. Belə-belə söhbətlərdən sonra Xanverdi anasının əsl ləqəti öyrənir və dövlət idarəsinə müraciət edib pasportunda Xanverdi şahadətinin oğlu sözlərini dəyişdirərək Xanverdi Babayar oğlu yazdırır. Artıq 60 yaşını ağlamış Xanverdi alçaq boylu, arıq saçlanın çox hissəsi ağarmış biridir. Yetimliklə böyüdüyünə və Mahnızdəki Marvadın oğlu olduğuna görə çox zirək və diri başdı. Kənddə hamı belə hesab edir ki, onu dəyirmanın boğazında ölü salsan, oradan diri çıxar. 60 yaşı olmasına baxmayaraq kənddə uşaqlardan başqa ona əmi və ya dayı deyə müraciət edən görməmişəm. Və eləmən özüm də ona adı ilə müraciət edirəm. O bundan qəti yənincimir. Özünü sadə aparır, həm ilə şirin dillə danışmağa çalışır. Savadı yoxdur. Cavanlıqdan anasının bazarda satdığı meyvə qrusunun puluna adını yazdığı zooteknika kursunu gözlə bitirib. Sən də məktəb rəhbər vəzifədə işləmək çoxdan qarış suymur. Və nəhayət kənd icra nümayəndəsinin müavinidir. Vəzifə mövqeyinə görə onu kənddə icra nümayəndəsi Zaur Kənd bələdiyyəsinin sədri Mürsəl, orta məktəbin direktoru Davud müəllimindən sonra dördüncü adam hesab etmək olar. Amma mən Türklərəndə çay törəyə, yağıl keçəlməyə ehtiyacım olanda o billərin yox, Məzxanverdinin evinə gedirəm. Niyə? Bəzi adamlar kimi sizin ürəyinizdən al başqa-başqa fikirlər gəlməsin. Bu saat hər şeyi zəid edəcəm. Birinci olaraq kənddə dövlətin əsas nümayəndəsi sayılan Zaurdan başlayaq. Əslində onunla yaşımız və təhsil səviyyəmiz daha çox uyğun gəlir. 38 yaşı var. Universitet bitirib bu vəzfiyə keçənə ki, məktəbdə coğrafiya müəllim işləyirdi. Xəssin qaraqabağın bir idi və təbii ki, qonaq sevən də deyil. Mənim fikrimcə ən çox darvadına da görə. Evə bir qonaq gələndə arvadı gözə görünmür. Yaz yay aylarında Zaur təsadüfən bir qonaqla həyətdə oturmalı olsa, süfrəyə çay töreyi uşaqları daşıyır. Ya darvadı məzməyini qapıdan adına verir, Zaur özü onu süfrəyə gətirir. Bunlar azmış kimi Buzalım oğlu Nərvadı yaman pint idi. Necə dəfə olub ki, süfrəyə göndərdiyi göy gövərtin içindən ilbiz balası Körəkdən baş tükü, çaydan milçək çıxır. Siz belə bir evin qonağı olmaq istərdinizmi? Yəqin ki, yox. Keçək bələdiyyə sədrinə mürsələ. Bu gün bu adam əvvəllər xan verdi ki, marıq imiş. Amma bələdiyyə sərdi seçiləndən sonra şişməyə başlayıb. Bu da ondan irəli gəlir ki, onu bələdiyyəyə məxsus torpaqları vətəndaşa satmaq səlahiyyəti verilib. Və mürsəl də bu səlahiyyətdən gözəlcə istifadə edir. Çox bağ qiymətə satdığı torpağı qəpik quruş dəyərində qeydiyyatdan keçirir. Perəklik vətəndaşlıqdan aldığı pulun böyük bir hissəsini cibinə qoyur. Bunlar heç, bunların mənə daxilə yoxdur. Məni bu kəndə sayı polisi göndərəndə deyiblər ki, git, sayıışı qoru. Deməyiblər ki, git bələdiyyə sədrinin pulunu hesabla. Məsələ burasındadır ki, mürsəlin heç elementar adamlığı da yoxdur. İnsaf var deyəndə zavrla müqayisədə xeyirəli açıqdı. Qonaq qarası da az olmur. Evinə qonaq gəlsən, sən üçün quzudan keçidən kəsib kebab bişirəcək. Şişləri gətirib ət tikələrini bir baş süfrənin üstünə çəkəcək və sonra da üzünə evə tutub heyvan kimi bağıracaq. Ayten qızım, hansı cənnətdə qalmışsan? Tez elə buraya çörəkdən turşudan gətir. Bu zaman elə düşünməyin ki, Mürsəl sarhoşdu yaxud əsəbləşib xeyir qətiyən. Bu onun öz arvadı Nənə xanıma adi müraciət formasıdır. Əgər əsəbləşib eləsə yaxud sarhoş olsa, onunla başqacür danışacaq. Turşu harda qaldı? Ay sənin filanına filan. Və daha sonra bununla kifayətlənməyib bir neçə qab qazacağı yazığı Nənə xanımın başında sındıracaq. Kənddə hamı bilir ki, arvadı neçə ildir ötkissəsinin ağrılarından əziyyət çəkir. Az azıq pul lazımdır ki, onu bakıya aparıb əməliyyat etdirəsən. Amma əlinə keçəni yeməyə itməyə verib qanına tökən mürsəl, arvadının sağlamlığı üçün pul xərcləməyə can çəkir. Qadının naləsini iniltisini qulağ ardına vurub dözür. Bu kimi xasiyyətlərinə görə mən bu adamcağızı öz dilimdə eşək oğlu eşək adlandırmışam və adından ölsəm də yemək üçün onun evinə gedibələmərəm. Məktəbin direktoru Davud müəllimin 60 yaş həşı olar. Ağır təbiətlidir, özünə ağ saqqal kimi aparır. Savadın həyat təcrübəsə söz ola bilməz. Ailəsində ciddi tərbiyə hökm sürür. Gəlinə qonaq qarşısına çay törək gətirəndə həmişə yaşmaqlanır. Uşaqlar seç gözdə görünmürlər. Ancaq mənim Davud müəllimlə söhbətim o qədər də tutmur. Süfrədə yalnız o danışır, mən dinləyirəm. Həm də yalnız hörmət xatirinə dinləyirəm. Çünki onun məktəbdən təlim-tərbiyədən rayon icra başçısının yaşlı məktəb direktorlarına və ümumiyyətlə müəllimlərə hörmət qoymamasıdan bəs edən söhbətləri Mənim üçün bir o qədər də maraqlı deyil. Biraz da qərbəliyi var bu kişinin. Bir dəfə onunla oturub çay içicə Türklərən cəmaadı barədə danışırdıq. Davud müəllim qəfil sustu. Gözləri yol çəkmiş kimi xeyli müddət məçhul bir nöqtəyə baxıb həll-an -han hana dilləndi. Bu kənddə bəzilərin keçmişi barədə elə sirlər bilirəm ki, amma nə qədər çalışsam da nə o gün, nə də ondan sonra bu insanda beyninin gizli anbarında saxladığı həmin sirlər barədə bir kəlmə belə qopara bilmədim. Süfrəyə avvall hallarda araq qoyar. Onda da hərəkəti qədər süzən kimi sağlığa yekunlaşdırır. Bunu da içək də bəsdir, çox içmək ziyan verir. Mən demirəm ki, xanverdə saydığın bu üç nəfərdən yaxşı adamdır əsla. Həm də olduğu kimi onda da kifayət qədər xoşagəlməz xasiyyət tapa bilərsiz. Şəxsən mənim bildiyimdən onda qorxaqlıq və bir də desən bir balaca xoşgəyrlilik var. Başqa kişilər dedikləri sözün doğruluğunu təsdiq etmək üçün ya Allah'a, ya pirə filana, ya oğlanın canland istəkləri halda o adətən belə and içir. Əgər mən filan işə şey etmişəm, sizə bu kəndin bütün kişilərinin arvadımla, qızımla, hələ üstəli qız nəvəmlə yatsın. Nə deyim, bu da belə bir insandır. Hissetmişəm ki, kənd cəmaadı da çox onu sevmir. Amma burada kim sevirlər ki? Hansını təklikdə dindirsən, başqalanıb istəyəcək. Həm elə bilər ki, kənddə özündən başqa kişi yoxdur. Paxıllıqdır ya qısqançlıqdır dəya bilmərəm. Zaurda Mürsəldə Davud məlində hər dəfə kəndə gələndə Xanverdinin qonağı olmama yaxşı baxmırdılar. Bunu aydın hiss etmişəm. Həm də təkcə onlar yox. Bir dəvə məşid cəmlilərinin ağsaqqalı şagirəm kişimi məni küçədə tutub dedi: Oğul, sənə bir söz deyim, ağcığına gəlməsin. Çalış qeyrəndə ki, kişinin çörəyini ye. Söz mənə yaman toxundu. Bəyəmxan verdi kişi deyir, deyə soruşdum. O ətrafına boylanıb pıçılda ilə keçdi. Bircə doğlandan kişi olmaz oğul. Payatondan, görəsən bu cəmaat nəyə görə öz gözündə tirə görməyib başkasının gözündə qıl axtarır? Hə? Həmin bu şahkərminin anası hələ doğulmamış, ana babasını 2-ci Dünya Savaşına aparırlar. Arvadı evdə tək qalır. Kənddə Zağcı adlı bir qarmış qızın lap əvvəldən o kişidə gözü var imiş. Gidib onun arvadını ölümcül döyüb evdən qovur. Özü oturur onun yerində. Kişi müharibədən qayıdıb görür ki, arvadı yoxdur. Yerində isə Zağcı ev sahibliyidir. Arvadını soruşanda Zağca deyir ki, səsini çıxarma. Sən narvadın o deyil, mənəm. Baxın, həmin bu şahkərminin anası həmin Zağcadan doğulub. Da mənə yoxdur, ha şahkərim kişi. Mən kənardan gəlsəm də bu kəndin sahibi polisiyəm. Türklərin altını da bilirəm, üstünü də. Hamınızın keçmişinizdə elə şeylər var ki, danınıza vedrə bağlama kifayət edir. Yaxşı, Xanverdinin evində çörək yeməyim ki, biz doğulub, başkimin evində yeyim sənin. Birnə bir tikə çörək verən kimi 50 dəfə başına qaxırsam. Deyirsən ki, evimizdə yedi çörək Frankəsin burnundan gəlsin. Ya bəlkə qardaşının oğlu Zaurgil də yeyim, hə? Arvad da sən qızındır. Süfrəyə çay gətirəndə stəkana baxırsan, adama elə gəlir ki, bu stəkan ömründə yorulmayıb. Nə isə, kim nə deyirsə, mən o evdə özümü çox rahat və sərbəst hiss edirəm. Ailə bütünlükdə qulluğumda durur, həm də ürəkdən səmimiyyətlə. Xanverdinin qonaq qarşılayıb yola salmağına da söz ola bilməz. Xüsusilə soyuq aylarda bu adamın süfrəsi daha vaz keçirməz olur. Evə girən kimi Alşəgul süfrəyə isti xörək gətirir. Özlərinə nə bişiriblərsə ondan. Bu sadəcə düyüfü də ola bilər, kartof qızartması da, lobya qovurması da. Əgər havar yemək yoxdursa, xanverdi dərhal həyətdən bir stolpa kəsəcək. Ayşəqir onu 5 dəqiqədə yonub, doğrayıb tavaya tökəcək. Yağud işimiz tələsikdirsə qayğanaq bişirəcək. Əsas məsələ odur ki, səfrədə ev sahibinin özünün çəkdigi meyvarağı və müxtəlif iştaha açan şorabalar olacaq. Kələm, pomidor, gelpənək, sarımsaq, zirəc suyuna qoyulmuş soğan, acı bibər tutmaları. Ayşəqirin şorabalarından ən çox bilirsiniz hansını xoşlayıram. İçərisə göy göyardı isti ol, sarmsaq doldurup sirkiyə qoyulmuş badımcanı. Zalım qızı necə edirsə, badımcan tutma, süfrəyə gələn kimi ətrindən bihoş olursan. İndi gəl görüm belə süfrədə bir şüşə soğanarağı necə boşaltmayasan. Aşəgül çox istiqanlı, dillədiravər bir qadındı. Yaraşıqdan az tərəfə çəkilib, kəndin bütün başqa qadınları kimi dərsi dağ günəşindən qaralıb biz rənginə çalsa da, mütənasib bədən quruluşu, sağlam əzələli ayaqları onu kifayət qədər cazibədar göstərir. Əgər o Bakıda yaşayıb normal bir adamı hərə keçsəydi, şəhərin ən gözəgərilmiş xanımlarından biri olardı. Amma o kənddə yaşayırdı. Səhər alaqaranlıqda yataqdan durub inəyi, qoyunları sağır, onları örüşə buraxandan sonra tövləni təmizləyir, səhər yeməyini hazırlayır, qab-qacağı yuyur, evi həyəti silib süpürür, təndir salır, qızmar təndirdə çörək bişirir. Təndirdə yandırılan şax şəvəli dəməşədən özü gətirir. Bu kəndin adətinə görə çirəlməşədən yalnız odun gətirə bilər. Onu da eşşəyin belində, təndir şaxı isə qadınların boynuna düşür. Mən bir dəfə Aişə qızın meşədən dalında gətirdiyi şax şavəsini görəndə heyran oldum. Bir yerə yığılıb sıx bağlamış vərəş budaqlarını iki uzunqollu kişi güclə qucaqlaya bilərdi. Şalanın ucu isə küçə ilə sürünürdü. Həmin bu nəhəng şalanın altında belini əyib yeriyən Ayşəgül gəlib kənd mağazasının tinində boş-bəkər dayanaraq laqırtı vuran kişilərin qarşısından keçdi. Bu zaman bəzi kişilər ağır yükün altında əyilmiş qadının sağlam budlarına, gərilmiş endə sağrılarına iştahla baxırdılar. Mən özümdə etiraf etdim ki, bu gücdülü və dözümlü qadının dalındakı yükü belə isti havada heç 50 metr də apara bilmərəm. Hələ bahar sıdır. O qarşımızdan keçəndən sonra Məmmədin oğlunun eşək və təndir uşağı gətirdiyini gördük. Onun eşəyinin şaləsi Ayşə gülün şaləsindən xeyli yüngül idi. Bu möhkəm bədənli qadın qonşu kənddə 3-4 illərdə olubmuş. Evə hər gün sərxoş gələn əri onun ağzına burnuna söyüb təhqir edir, yoğun ağazla heyvan kimi döyürmüş. Ağırda yazıç qadın belə həyatdan tənqə qalib və uşaqlarını da götürərək ata evinə qayıdıb. İndi qızı Dilay 17, oğlu Babayar 15 yaşındadır. Bildiyimə görə yenidən arəq etmək fikri yoxdur. Deyir ki, gedib kimisə qolóxtuluğunu eləməkdənsə, ömrümün sonuna kimi ata evində yaşamaq daha yaxşıdır. Hər dəfə o evdə qonaq olanda Ayşəgül məni xoş üzlə qarşılayıb şirin dillə dindirir. Bəlkə də elə buna görə onun öz əli ilə hazırladığı yeməklər mənə daha dadlı gəlir. Bu gənc qadında bir maraqlı şey müşahidə etmişəm. Süfrəyə nəsə gətirib mətbəxə qaydarkən, əgər arxadan ona nəzər salıramsa, bunu dərhal hiss edir və əti sağırların elə oynadır. Elə kəskin yırğalır ki, dəyərsə nazik parçadan olan donu bu sürtünməyə dözməyib bu saat cırlacaq. Adi halda yeriyəndə isə belə olmur. Əlbəttə səhərdən axşama kimi hərdir zəhmətə qatdaşan, bir dəqiqə belə dayanmadan ağır işlər görən bu qadının yataqda özünü necə aparması mənim üçün çox maraqlıdır. Amma tutduğum vəzifəmi və o evdə atası ilə çörək kəsdiyimi xatırlayanda beynimə gələn bəzi əzlaq fikirləri dərhal qovuram. Birdən aramızda 5 saəli məktəblə əlaqəsi olan Gülmirəni tanıyan olar. Xahiş edirəm bu Ayşəgül söhbətimi ona çatdırmayın. Aləmdə yersiz yerə narazılıq yaratmaq nə lazımdır? Mən həyat yoldaşımı sevirəm. Onu dünyanın heç bir qadınına dəyişmərəm. Ayşəgülə qarşı isə inanın heç bir hissim filanım yoxdur və ola da bilməz. O ailədə bəxtə gətirməyən, bəlkə də indi bütün kişiləri nifrət edən, işin gücün ağırlığından çobudlaşmış bir kənd qadınıdır və salam. Həm də Xanverdinin qızı olmasına baxmayın, qeyrətli, namuslu qadındır. Ona nəsə təklif edən istənilən kişini elə hala salar ki, adı da yadından çıxar. Sadəcə sizin üçün maraqlı olar deyə ondan danışıram, yoxsa nəyəm lazımdı? Keçən ilin payızında onunla aramızda bir əfəlat yaşandı. Bəzən siz bunu çox adi bir şey hesab edə bilərsiniz, amma mən etiraf edirəm ki, o anları heç unuda bilmirəm. Oğlan Xan verdinin evində gecələməli oldum. Axşam yeməyini ev sahibi ilə birlikdə yedik. Sonra çay içə içə söhbət etdik, televizora baxdıq. Yemək vaxtı ikimizə bir şüşə zoğal arasını boşaltmışdıq. Bəlkə də o zəhərmarın təsirindən həmin axşam süfrəyə qulluq edən Ayşə Gülə biraz ayrı nəzərlərlə baxdım və o da deyəsən təəmmünalı baxışlarımı dərhal anladı. Bunu onun bir qədər tutulmasından, daha evərgə kimi deyib görə bilməməyindən hiss etdim. Yatmaq vaxtı yetişəndə atası ona dedi ki, qonaq otağında mənim yatacaq yerimi salsın. Qadın qalxıb həmin otağa keçdi və bir azdan qayıdıb mənə çox incə bir vurğu ilə dedi ki, yatağım hazırdır. Bu zaman artıq digər ailə üzvləri otaqlarına çəkilərək yatmışdılar. Tək biz üçümüz qalmışdıq. Ev sahibi ilə qızına gecəniz xeyirə qalsın deyib qonaq otağına girdim. Qapını örtdüm, işığı söndürərək soyunub yatağa girdim. Təmiz yataqdan xəfif qadın ətri gəlirdi. Kürəyi üzdə uzanıb yorğanı üstümə çəkmişdim. Ayşəgül barədə düşünürdüm. Görəsən mənim bağçılarımın ən damında sürüşdüyünü duyandan sonra niyə elə tutuldu? Buna zəlämimdə 2 dürü yazdım. Birincisi qonağın ona elə baxdığına doyan namuslu ciddi qadın daxilində əsəb keçirir. Qonağın isə ağır söz demək istəyir, amma evdə qanı qaracılıq salmaq istəmiyib də özür. İkincisi üzərindəki kişi başdan duyan qadın içində etiraz təlatümü baş qaldırır və bu səbəbdən tutulub durur, sərbəstliyini itirir. Görəsən bunların hansı idi əşğüldə? Əgər pirincisi idisə çox pis. Deməli o da mənə üzümə xoş baxmayacaqdı və ayağım yavaş-yavaş bu evdən kəsiləcəkdi. Bu zaman qapı asladan açıldı. Gecə paltarında olan Ayşəgül içəri girdi. Otağın işığını yandırıb qapını örttü. İndiyə kimi onun nəynində gördüyüm donların ən qısa ətəklisi belə dizlərini gizlədirdi. Nazik çitdən olan bu donun ətəyi isə qadının yumru dizlərindən bir qarış yığanını açıq saxlamışdı. Mənim uzandığım çarxayı iri qonaq otağının bir küncündə idi. Tərpə ilə yanaşı yan divara söykəmiş böyük palpaltar dolabının qapıları mənə tərəf baxırdı. Ayşəgil heç nə demədən cəlt hərəkətlə bu dolaba yaxınlaşdı. Arxasını mənə çevirib dolabın üstündə nəsə götürmək üçün dartındı. Günəşdən qaralmış yoğun baldırları çölçək sızmış, dəridə xırdasızlanaq və ləkələr yaranmışdı. Dizlərin arxa büküyü isə bəmbəyaz idi və bu beyazlıq yuxarı getdikcə artırdı. Sanki bu bütüklər iki dünya arasında sərhəd rolu oynayırdı. Birinci dünya möhkəm bədənini səhərdən axşama ağır işlər görən kənd qadının aşkarda görünən dünyası idi. Cinsiyyət deyilən şeyin tamamilə unudulduğu bu dünyada ağır zəhmət vardı. Üzərinə düşmüş gündəlik işləri görmək, xatını yaşamaq məcburiyyəti vardı. Sevgi, məhəbbət deyilən şeyə bütün intim münasibətlər əvəbərliklə əsl həyata qarşı laqeydlik vardı. Dizlərin bütünündən yuxarı dünya isə Ayşəgünün gizli dünyası idi. Bu dünya göstərirdi ki, hamının azqala iş heyvanı kimi baxdığı bu insan da qadındı. Başqa qadınlarda olan hər bir şey onda da var. Bəlkə də çoxlarından daha üstün, daha hərarətli, daha tərəvətdi. Ayşəgil içəri girəndə mənə heç nə deməmişdi. Narahat etdiyi üçün üzr istəməmişdi və bütün bunlar onun necə həyecanlı olduğunu göstərirdi. Onun keçirdiyi qeyri-adi intim həyecanı nəfəsindən də duymaq çətin deyildi. Qadın azqala hündür bir dağa dırmanıbmış kimi bərk-bərk tövüşürdü. Onun arxası mənə yaxın idi. Yerimdə burulub əlimi uzatsaydım çatardı və gördüyüm bu maraqlı mənzərəyə ona görə baxırdım ki, baxmaya bilmirdim. Baxmamaq mümkün deyildi. Ajşevir ayaq barmaqlarının ucunda qalxıb bir az da dartındı və mən onu süd kimi ağaq bax endi buddanın son səhnələrini də gördüm. İndi qadının həyecanı mənə də keçmişdi. Nə edəcəyimi bilmirdim. Fikirləşdim ki, mütləq nəsə deməliyəm və qurumuş dodaqlarımı dilimlə yalayıb dilləndim. Naxtarırsınız Yenə yuxarı doğru dartındı və mənə tərəf çevrilmədən ehtirasın çoxluğundan yaranmış boğuq bir səslə "Bura başdarmanı qoymuşdum, onu axtarıram." dedi. "Başın ağrıyır?" "Hə." Söhbəti davam etdirmək üçün heç bir söz tapmayıb susdum. Özümü ağır imtahandayam kimi hiss edirdim. Vaxt sürətlə gedir. Müəllim gözünü ağzımaz illiyib cavab gözləyir. Mən is həyecanlandığım üçün bütün bildiklərimi unuturam. Nihayət-mənən bir şey çıxma hyecanı görən Ayşə Gül sonuncu dəfə bütün gücüylə yuxarı dartınıb iç geyiminin pambə rəngdə olduğunu da göstərdi. Bununla məni tam haldan çıxartdı və "Tapdım!" deyə şəhfətdən titrəyən bir səslə pıçıldadı. Dərmanı götürüb qapıya getdi. "Burda açılacaq lənqidir." Qeri dönüb mənə baxaraq dərindən köks götürdü. Sanki nəsə demək istəyirdi, amma deyə bilmədi. İşığı söndürərək otaqdan çıxdı. "Mən uşaq zə değiləm. Dəyək bilirəm ki, o həmin baş dərmanı dolabın üstünə əvvəlcədən bilərəkdən qoyub." Amma bayaq dedim axı nəyə lazımdı? Dilay zahiri görünüş canasına oxşuyur. Yalnız onunla müqayisədə biraz arıxdır. Anası kimi zəhmətkeş, güclü qüvvəllü olmasa da, 50 ayaqla dirbaş qızdır. Hər necə olsa da kənd qızıdır axı. Lazım gələndə xörək bişirməyi də, inək sağmağı da, təndirə çörək yapmağı da bacarır. Amma son vaxtlar bir çox kənd qızları kimi o da kosmetikadan istifadə etməyə başlayıb. Dodaqlarına boya çəkir, kirpiklərini qaraldır, əyinə dizləri yırtıq cins şalvar geyinir. Keçən ay anası onu hansı iş üçün səahtaran da tapmır. Çağırmaya başlayır. Dilay gezdən keçlərədən çıxıb gəlir. Ayşə gör onu Şavlanın dizislərinin torpağa bulaşdığını, özünün isə cananın əsleyini görüb bunun səbəbini soruşur. Qız deyir ki, güya dərədən keçəndə yıxılıb. 2 gün sonra anası onun yenə dərədən gəldiyini görür. Yenə həmin vəziyyətdə. 3-cü dəfə Dilayı güdərək dərədəki xəlvət kolluqda özündən 4 yaş böyük tərbiyəsiz bir oğlanla pis vəziyyətdə tutur. Dilay da oğlanı da o qədər döyümüşdü ki, oğlanın anası mənə şikayətə gəlmişdi. Yaman həyasız arvadtdı. Abrını dalına ataraq dözdərini yumub ağzını açdı. Ayşəgül barədə, qızı Dilay barədə demədiyi pis söz qalmadı. Hətta Mahnəsə qarnının 60 il əvvəl Loviya läklərin arasındakı işinə də toxundu. Dedi ki, Ayşəyin on günahsız oğluna əl qaldırmaqdansa gedib öz pozğun qızına tərbiyə versin. Nə isə aralarında bir tər barışıq yaratdım çıxıb getdi. Hə, bayaq kənd qızı dedim. Hazırda mənim bir professor dostu yadıma düşdü. Adını deməyəcəm, tanınmış adamdır. Bu il aprelin əvvəlində üçümüz Bakıdakı kafələrin birində oturmuşduq. Professorla ilk dəfə orada tanış oldum. Mənim kənddə sahib poresi işlədiyimi biləndə sevindi. Qardaş oğlu dedi. Səndən bir şahsi xahişim olacaq. İşlədiyin o kənddə mənim üçün bir qız tap. Mənim üçün deyəndə ki, oğlum üçün 25 yaşı var, evləndirmək istəyirəm. Həm də istəyirəm ki, o mütləq kənd qızı olsun. Baq sırf sifəti necə olur olsun, qəbulumdur. Şıkəst olmasın, lap betəncənə kifir olmasın yetər. Əsas odur kənd qızı olsun. Niyə imkan vermirsiniz ki, oğlunuz gələcək həyat yoldaşını özü seçsin? deyə soruşdum. Professor başını buladı. Köpək oğlu indiyə kim necəsi ilə gəzib, amma heç birinə qarşı ciddi fikri olmayıb. İndi daha evlənmək vaxtı gəlir, demişiram ki, gəlinimi mən özüm seçəcəm. Bəs niyə məhz kənd qızı istəyirsiniz? Ona görə ki, şəhər qızlarına qətiyən etibarım qalmayıb, qardaş oğlu. İnternet hamsını görürüb. Ərin gedənə kimi elə oyunlardan çıxırlar ki, eşləndə matın qutunu qoruyur. Bu saat Bakıdakı universitetlərdə təhsil alan qızların böyük əksəriyyəti kənd qızıdır. Niyə onlardan birini seçmirsiniz? Yo, yo, qocu hərəkəlinə yuxarı qaldırıb etiraz etdi. Mən əsl kənd qızı istəyirəm. Ayağını kənddən kənara qoymamış kənd qızı. Məni başa düşdün? Oxumuş olması nə vağda? Sizi anladım. Əmmin dostuna belə desəm də, əslində heç nə anlamamışdım. Desəm bu adam bilmirdi ki, internet üçün şəhərkənd anlayışı yoxdur. Bilmirdi ki, kənd uşaqlarının hamısının telefonu var və istədikləri vaxt internetə daxil olub istədikləri şeyə baxırlar. Qaldı hansı oyunlardan çıxmaq məsələsinə, şəxsən mən yaxşı bilirəm ki, bu vərdə kəndin imkanları şəhərinkindən heç də geri qalmır. Ayağını kənara qoyan kimi hara baxırsan sıx meşə, hara baxırsan qalın xəlvəti köllük. Fəridxan Türkərəndə sayı polisi işləyəndə Bir gənc oğlanla 30 yaşlı qarmış qız bir-biri ilə himçimləşib, təmənansız sevişmək üçün razılığa gəliblərmiş. Onların hər ikisini indi mən də tanıyıram, amma kim olduqlarını sizə deməyəcəm. Qız indi də aşağı məhəllədə yaşayır, həl hələ ora getməyib. Oğlan isə yuxarı məhəllədəndir. O vaxt Bakıda yaşayan bibisi qızla nişanlıymış. Qız kollecdə oxuyurmuş. Hazırda onlar evləniblər və Bakıda yaşayırlar. Hə, kənddəki bu qız hər gün böyürtkən, it burnu filan toplamaq bəhanəsi ilə evdən çıxıb Xırman düzünün Qərbindəki çuxur bənd meşəsinə yollanırmış. Oğlan da adamları azdırmaq məqsədilə yuxarı məhəllədən ağa düzünə çıxır, oradan böyük bir yarım dairə düzərək həmin meşəyə gedirmiş. Burda olan köhnə bir boş ayı kağzında görürlərmiş ki, həmin kağda 100 ildən çoxdur ayı yaşamırmış. Bir gün Fəridxan oğlandan şübhələnir. Düşünür ki, bu hər gün tək tənha meşəyə gedirsə, orada narkotik bitki becarır və imkan tapan kimi onu güdməyə başlayır. Danınca düşüb meşəyə gedir. Onun qızla görüşüb kağaya girdiğini görəndə bir gedər gözləyib içəri soğulur. Bunlara elə vəziyyətdə tutur ki, sevışan cütlüyü gözdəlməyən bir halda, yəni sıx meşəliyin ortasındakı ayı qazında sahib polisinin qəvrlüsünə çıxdığını görəndə, qorxudan o biri dünyanı görüb qayıdılar. Fəridxan bunlara deyir ki, qalx, ayağa. Sizi bir baş polis bölməsinə aparacam. Oğlan yavarmağa başlayır. Fəridxan müəllim, aman günü də belə şey etmə. Biz cinayətkar zadd deyilik ki, şövbəyə aparasan. Fəridxan bir az da ciddiləşdi. İctimai yerdə əxlaqsız hərəkətlər edirsə, sizə aparmalıyam. Oğlan yanvar yaxar eləyir, axırda Fəridxana üç qonun söz verib onu razı salır. Qız isə babalı Fəridxana öz boynuna, kim bilir ona nə boynu olubmuş. Bu əhvalatı mənə danışan Fəridxan axırda həyəssizcasına gülə-gülə demişdi. Vasif, mən bu gədəni divarda qısınanda zalım oğluna ağlına da gəlmədi desin ki, ay qardaş, məşədəki ay mağarası nə vaxtdan ictimai yer sayılmağa başlayıb? Görürsən, bizim cəmiət necə nadandır. Ən elementar hüquqlarını bilmirlər ki, lazım gələndə özlərini müdafiə etsinlər. Ancaq mənim fikrimcə məsələ oğlanın öz hüququnu bilməməyində deyil. O sadəcə qorxubmuş ki, Fəridxan bu səri kənd arasında açar və o da rüsvay olar. Yeri gəlmişkəndəyəm ki, Fəridxan polisdən qovlandan sonra Əhməd oğlunun ət dükanında qəssab işləyir. Keçən həftə ondan 2 kilo cavan dana əti istədim. Evdəki qoca anasının canını andı içə içə elə anası yaşda enəyin ətini mənə sıradı. Ümreme dedi ki, gedib yaşlı malətin alıb gətirməsən, 5 saatlıq qaynadıram pişmir. Boyaqdan yaşına və biliyinə dərin hörmətlə yanaşıb, söhbətlərindən nə öyrənməyə çalışdım. Qoca professorun dünyaya baxışındakı bəzi yanlışlıqlar, yəni ailə qurmaq məsələsində belə bir tərəfli yanaşması mənə qəribə göründü. Deməli bu kişi oğlunu evləndirmək istəyir. Şərti də budur ki, gəlinimizlə kənd qızı olsun. Burda kənd yolpasının şəhər broler toyuqlarından üstün tutulması yadıma düşdü və gülümsədim. Yəni bir çox şeylərdən xabersiz olsun, ona indiyədək heç bir naməhrəmə toxunmasın, naməhrəm göz baxmasın. Şərti yalnız budur bu kişinin. Amma mən onun oğlu yaşında olan biri, adi cəhəpolisi, çox gözəl bilirəm ki, biz istəsək də, istəməsək də, zamanə dəyişib və bunu qəbul edə bilməyənlər bu zamanədə baş saxlayıb yaşaya bilməyəcəklər. Bir də onu yaxşı bilirəm ki, evlənmək istəyən cütlük yalnız o məsələni qabardıb bir-birinin keçmişini qurdalasalar Bir-birinin qarşısına əməl etməsi mümkün olmayan şərtlər qoysalar, bunun sonu heç də ürəy açan bir şeylə nəticələnməyəcək. Fəzail Əmmin gözəl bir sözü var. Deyir ki, ailə qurmaq istəyən gənclər bir-birinin xarici görünüşünü bəyənməli, xasiyyətlərini qəbul etməli, bir evin içində dostcasına yaşaya biləcəklərindən əmin olmalıdırlar. Ən vacibi isə ailə qurmazdan əvvəl çox böyük bir məsuliyyəti çinlərinə götürdüklərini anlamaldılar. Anlamalıdılar ki, onlar birləşib dünyaya yeni insan gətirəcəklər və o insanın bütün gələcəyi ilə həm Allahın, həm dövlətin, həm də xalqın qarşısında cavabdehlik daşıyacaqlar. Mənim fikrimcədə Əmim doğru deyir. Şəxsən mən Şakirlə Şakirənin bu günü və gələcəyi üçün özümdə o qədər ciddi məsuliyyət hiss edirəm ki, polistdəki şümə duyduğum məsuliyyət onun yanında heç nədir. Bütün bu düşündüklərimə baxmayaraq professorla müzakirə etmək fikrim yox idi. Əmim dostudur. Mənə nə səs xahiş edirdisə, onu yerinə yetirməli idim. Türkiyələndə ciddi tərbiyə görmüş abırlı həyəli qızlar az deyil və onlardan bir neçəsini mən də tanıyıram. Anmağlıma dərhal Ayşə Gülün qızı gəldi. Düşündüm ki, xeyirimələ törəyini yediyim ailəyə versəm daha yaxşı olar. Vedailayı professorə Okivar təriflədim. Elə təriflədim ki, kişi sevincindən az qalda durub məni qucaqlasın. Birinci qızın kolleci qəbul olmasını bəyənmədi. Dedi ki, onlara kollec mələc lazım deyil. Onu Bakıya gəlin gətirəcək və ev xanımı kimi Cəhəlal altında yaşayacaqlar. Şərtləşdik ki, yağırən kimi professor oğlunu da götürüb rayona gəlsin. Gəldilər. Onları Türklən apardım. Bir bəhanəylə Xanverdinin qonağı olduq. Mənim bəxtimdən yox, daha doğrusu qızım bəxtindən biz həyətə daxil olanda o hamamdan təzə çıxırdı. Əynində şalvar yox, uzun don var idi. Üz-gözü də məlum məsələdir ki, tər təmiz. Professorun oğlu qızı bəyəndilər, həm qızı, həm də ailəsini. Kişi orada gəlişimizin məqsədi barədə söhbət açmasa da, Bakə qaydanda mənə dedi ki, gözüm diləyin üstündə olsun. Heç kəsə verməsinlər. Uzağı bir ay elçiliyə gələcəklər. Hə, mən deyəsən söhbəti çox uzatdım. Mənəse qanın əzvad və qorxunt yoxsundan danışmaq istəyirdim. Sovet dövləti çökəndən, kolxozuq dağılandan sonra Türklərəndəki torpaqlar da puşqatma ilə kənd sakinlərinə paylandı. Bir zaman bir çox adamın gözü Qaraxan bağındaymış. O adamlarınki onlar məzmurlar pilindəki ruhların bu bağa heç kəsə gözəştə getmək istəmədiyini unutmuşdular. Bağ puşqatma da Lütfiya adlı birinə qismət oldu. O öldürüləndən sonra torpaq arvadı qənisəyə qaldı. Qormuş qadın daha ondan istifadə etmir və bildirir ki, yaxşı pul verən olsa bağı satacaq. Bax, bu zaman mahnısə qanun dili din sturmur. Həmin torbağı satın almaq istədiyini deyir. Gəniz onu təklif etdiyi məbləğlə razılaşmır və bağı bundan azı 10 dəfə daha baha qiymətə satacağını bildirir. Kənd sakinlərindən kimlər isə mahnısə qarıya deyir ki, ay arvad o bağ sənin nəyinə lazımdır? Bəs pirdəki ruhlardan qormursan? Qarı cavab verir ki, özüm üçün almıram, nəvələrim üçün alıram. Nə qədər sağam qoybaq mənim adına yazılsın ki, ruhlar nə eləsələr mənə eləsinlər. Uşaqlara yox. Onun bu avam sözlərinə doyuncə gülmüşdülər. Sonra Azər müəllim qardaşı ilə gəlib bağı satın aldı və bu söhbət də unutulub getdi. Amma bir həftə bundan əvvəl köhnə qəbirdən üfünətli neş qoxusu yayılmağa başlayır və bu xoşa gəlməz xəbər məhənnizə qanın da qulağına çatır. Həyatdakı dağmasından tək yatan qarı elə o gecə qorxunc bir yuxu görür. Görür ki, bəyaz geyimli iki ruh qarşısına dayanıb onu məzmurlar pinə çağırırlar. Yazıq arvad qorxub yuxudan hövlünək ayrılır. Çığırıb oğlunu səsliyir və o gündən gecələr təqyata bilmir. Anasını çox sevən xan verdi, onu evdə yatmaq üçün dilə tutsa da razılaşmır. "Deyil bura öyrəşmişəm." Onda oğlu öz yatağını onun yanına köçürür. İndi artıq bir həftədir ki, gecələri anasının daqmasında yatır və onu yatızdırmamış özü yuxuya getmir. Xan verdinin deməyinə görə, qarı növbəti gecə də oxşar yuxunun təsirindən ayrılıb. Vahanla hamilə arvadının ruhları onu dur gəliyarımıza məhəssə deyirlərmiş. O isə çıxırırmış ki, "Yo, gəlmirəm. Mən o bağı istəməmişəm. Həzər istəyib onu çağırın." Və beləcə öz səsinin diksinib ayılıbmış. Bu yuxu məsələsindən xəbər tutan kənd sakinləri əvvəlcə gülmək istəyirdilər, amma görüşlər tez əsəfətlərində donurdu. Yəqin ki, bu zaman məzmurlar pirindən gələn leş qorxusunu yada salıb tutulurdular. Və yəqin ona görə ki, qoca qanın yuxusunun cəfəngiyad yaxud qanın öz düşüncələrindən doğan psixoloji halı hesab etmək mümkün olsa da, qədim qəbirdən gələn leş qorxusu danılmaz fakt idi. Türkləran cəmadi yaxşı bilirdi ki, o qəbirdən elipsi qoxu gəlirsə, deməli yatmış ruhlar yenə oyanıb qurban istəyirlər. Hər halda artıq mən bilirdim ki, ruhların bu dəfəki qurbanı Mahnisə qarı deyil. Xanverdindicə mənimlə yuxuya getmiş anasının yanından danışdı. Öldürülən adam bu gün Qaraxam qabağının sahibi sayılan Azər müəllim də deyil. Qəbrin üstündə meyd olması barədə məlumatı mənə Azər müəllimin özü verdi. Bəs kimdi görəsən o bədbəx? Maşını kəndə doğru sürərək hey bu barədə düşünürdüm. Asfalta arxada qoyub qalın meşəz olağına daxil oldum. Burdan Türklənə 2 kilometr daş yol qalırdı. Ay dərəsinə enəndə telefonuma Xanverdən zəng gəldi. Tez tələsik qaçdım. Hə Xanverdi? Onun səsi olduqca kədərli və tutqun idi. Vasif müəllim gəlirsən? Hə çatıram dedim. Sən aradasan. Biz zavrla burdayıq, qəbrin yanında. Ölən kimdir? Cəld soruşdum. Bu saat məni hər şeydən çox maraqlandırırdı bu. Gələndə özün görərsən. Asəblərim onsuz da tarma çəkilmişdi. Aramızda yaş fərqinə baxmadan səsimi qaldırdım. Xan verdi, "Gəl məndən qızdanpaç oynama. Səndən soruşuram ki, ölən kimdi?" Şinin gəmri səsi gec və həm də sanki çox uzaqdan gəldi. Azər müəllim. Kim? Azər müəllim. Ana olaraq ələci basıb maşını saxladım. "Nə dedin? Necə yəni Azər müəllim?" Zar telefonunu ondan aldı. Vasif salam. Mənim telefonumun şarjı bitmişdi. Ona görə bağlı idi. Xan verdi, gəlib məsələni mənə bildirən kimi birlikdə buraya gəldik. Qəbrin qarşısında təqdim məyit var. O da Azər müəllimin öz məyidi. Bu nə məsələdir, anlaya bilmirik. Sənə kimdən ki vurmuşdu? Fikirlə halda Azər müəllimin özü dedim. Dəqiq? Hə. Bu necə ola bilər axı? Mən sordum. Zarus isə yenə danışma başladı. Heç nəyə hal vurmamışıq. Səni gözləyirik. Tez gəl. Şöbəyə xəbər vermisən? Hə, indi gələcəklər. Telefonu qapayıb cibimə qoydum. Maşını işə salmağa çalışdım. Nə salınmırdı. Bu zaman faraların görüşündə qarşı tərəfdən nəsə keçdi. Mən onu heç nəyə bənzədə bilmədim. Sıx meşənin içindən çıxaraq görünüb tezdə yox olmuşdu. Kürəyim tamamilə soyuq tər basdı. Azər Həmidzadənin telefonda dediyi son sözləri xatırladım. Mən oraya gedirəm, siz də tez gəlin. Mən oraya gedirəm. Yəni doğrudan Məzər müəllimində oraya həmin an məzlumlar pirindəki ruhlar çağırmış. Maşını işə salıb sürətlə kəndə doğru sürməyə başladım. 4. 100 il əvvəlin qanlı cinayəti. Mən məzlumlar pinin 100 il əvvələ gedib çıxan kədərli tarixi barədə demək olar ki hər şeyi bilirəm. Bunu mənə Şahkərim kişi danışıb. Məşhədi cəmlillər nəslinin ən yaşlı nümayəndəsi Usta Şahkərim. Zarun əmsi və qayınatası. Hacı Qaraxan ağanın at ilıxısı, xeyli boynuzlu malqarası, qoyun keçisi sürüləri, qədərsiz mal dövləti, altınları, kralların həsəd apara biləcəyi xalıq halçaları var imiş. 150 il əvvələ kimi kəndin şimal tərəfindəki dağın ətəyi həmin bu indiki Qaraxan bağının yeri kolxosluq və boş düzənliyi imiş. Düzənləyin dağa söykənən baş tərəfində yerdən cürsüb qaldıyıb çıxırmış. Qaraxan ağa burada böyük meyvə bağı saldırmaq qərarına gəlir və qollanı tırmayıb işə başlayır. Əvvəldə su çıxan yeri qazdırıb oradan bard ikdirir. Suyun bolluğunu görəndə ordan yerin altı ilə saqsı borularla kəndin suyu qıt olan Qazıblar məhəlləsinə su gətirib bulaq asdırır. Sonra öz yeni bağında cürbəcür meyvə ağacları əkdirməyə başlayır. Alma, armud, heyvanar, alça, qəvalə, göyəm, azgil, zoğal, tut, gilas, albala, üzüm ağaclarının ən yaxşı sortları ilə bağı doldurur. Bağın baş tərəfindəki qır bulağın suyu arxlarla bir baş ağaclarının dibinə axıb onları suvarırmış. Buna görə də ağaclar çox tez boy atır, meyvə verir. Burda bülbül, sığırçın, qaratoy oxşuna pipik, sarı könək kimi quşlar yuva salıb çoxalırlar. Hər səhər tezdən onların şən cəhcəlləri bütün bağı başına götürür. Bir tərəfi qoca dağına söykənən, bir tərəfi höndürdən kəndə baxan bu bağ nağillardakı cənnəti xatırladırmış. Hacıqaraxan ağanın gözünün ağ qarası Əbdül adlı bir övladı varmış. Deyilənə görə bu oğlan çox yaraşıqlı bir idi. Ağ atının belinə minib kəndə gəzməyə çıxanda cəmaət heyranlıqla tamaşasına durulmuş. Türklərənin yetişmiş qızdan hamsının gözü varmış onda cəsarətdə, igidlikdə, mərdlikdə, çörəkverənlikdə atasından geri qalmazmış gənc Əbdülbəy. Onların qonşuluğunda yaşayan Sona xanım şahkərim çiçinin deməyinə görə olduqca tərifə layiq bir qızı imiş. Atası biraz kasıb olsa da öz ağlı-kəmalı, ismətliyi ilə bütün Türklərəndə hörmət qazanmış bu gözəllər gözəli. Kəndin özündən deyən subay oğlanları sonadan ötürü dəli divanı olsalar da o öz könlünü gənc Əbdülbəyə verir. Eləgən cavadı özü də bir könüldə min könlə bu qıza aşiq imiş. Qız kasıbalədən olduğu üçün Hacı Qaraxan oğlunun onunla evlənməyinə etiraz edir. Özü Əbdül üçün qonşu mahaldakı kəndlərin birindən qız gözaltı eləyibmiş. Həmin kəndin hö hökmran ağası olan Canğir bəyin qızı Şahnazı. Sevdiyi qızdan heç çürəl çəkmə bilməyən Əbdülbəy atasından izinsiz onunla evlənir. Sonra xanımın uşağa qaldığını öyrənən Hacı Qaraxan bu izdivazla müvəqqəti razılaşır. Uşaq doğulanda ona Cəmil adını verir. Sonradan böyük bir nəslin təməlini qoyacaq həmin uşağı çığırda çığırbanasından alıb dairələrə tapşırır. Sonra isə valideynləri ilə birlikdə kənddən qolur. Bu barədə danışan Şahkərimçişi özü açıq etiraf edirdi ki, Ulubabasının babası Hacı Qaraxan xalq üçün gördüyü bəzi böyük işlərə görə öləndən sonra Cənnətlik adını qazansa da, əslində xaraktercə çox rəyimsiz adam olub. Və o da qeyd edirdi ki, Hacı Qaraxan ikinci nəvəsi Əmi Dağ adından Nənəsaflıqda, Qəddarlıqda öz babasına çəkibmiş. Bəli, insafsız Hacı Qaraxan oğlu Əbdüllü Cahanqir bəyin qızı Şahnaz xanımla evləndirir. Onlara 7 gün, 7 gecə toy çaldırır. Zəngin toy süflərində 77 növ ləzzətli təamlar var imiş. Toyda göyçədən gətirilən aşıq aləskər çalıb çağırır, dastanlar deyir. Məşhur xanəndələrin oxuduğu muğam dəsgəhləri bir-birini əvəz edir. Pahlivanlar güdəşdir, igid türk oğulları at belinə qalxıb çövkan oyunu oynayırlar. Cıdırda birincilik yarışına çıxılırlar. Qəlbi qara kinli Şahnaz da Əbdülbəyə bir oğlan doğur. Adını Həmid qoyurlar. Amma bilmirlər ki, bir vaxt gələcək həmin bu Həmid etdiyi qaddar cinayətlə güdrətli Hacıqarağın tayfasını Allahın qəzəbinə tuş gətirəcək. Uzun illər böyük qazanılmış şan şöhrət onun ucbatından suqu doğrəyəcək. Qaraxan ağa rəhmətə gedəndə Türklərən və bütün ətraf torpaqlar Əbdülbəyə qalır. Abdulbəy kənd cəmiadını ədalətlə idarə etməyə başlayır. Qapısına istənilən bir təmənnə üçün gələn rəyyiyyətib əli boş nağumid qaytarmır. Cəmiadın təsdibini, qeyrətini məhdədlə çəkir. Rus pristavlarının jandarmasının kənd sakinlərinin cətməyinə yol vermir. Öz sonasının dərdinə ömrü boyu sinəsində gəzdirən Abdulbəy, qocanıb bu fani dünyaya veda edəndə Türkenəv və ətraf torpaqlar onun vəsiyyəti əsasında iki oğul arasında bölüşdürülür. Məşhədi Cəmilən və Həmid ağanın Həmin bu məşhur Qaraxan bağı da böyük qardaş kimi məşhədi cəmlə qalır. Şahkərim çiçinin dediyinə görə Məşhədi Cəml mərd, qeyrətli, əl açıq, insaflı, mürvəhəli bir ağa olub. Həmişə yoxsulların, məzmuların qeydinə qalırmış. O kəndin indiki mollasının ulu babası sayılan Molla Fərədin qızı ilə evlənir və bu evlilikdən üç oğlu doğulur. Kiçik qardaş Həmid ağa isə dikbaşın, lovğanın, Əhlikevin biri imiş. Qəmr adlı hündür, bərq qaçaqan xaratı var imiş. Əlində həmişə beş açılan olan Həmid ağa bu atın belində məşəllərə ovva gedər, gününü əyləncələrlə keçirərmiş. O qəddarlıqda, əzazirlikdə özündən geri qalmayan xalası qızı Zübeydə ilə evlənir. Lətifadlı oğlu Fərxadun adlı qızı dünyaya gəlir. 1913-cü ilin axırlarında bir gün məşədi Cəmil arabayla nə iş üçün isə başqa qəsəzdəki Göynə tanışının evinə gedir. Bu evdə Vahan və Aykanuş adlı iki erməni Gəncədən rast gəlir. Onların təxminən 20-25 yaşları var imiş. Allah bu oğlanı da qızı da yarandanda onlardan gözəlliyi, yar yaraşığı əskik eləmiyibmiş. Haykanış təbii ki oğlanla müqayisədə daha gözəli imiş. Ağ appaq mütənasib bədəni, alma kimi qırmızı yanaqları, ancaq görkəmləri, üstbaşları çox acınacaqlı imiş. Hər ikisinin gözlərində qorxu və kədər oxunurmuş. Məşhədi Cəmil ev sahibindən bu gənzlərin kimliyi barədə soruşur. O deyir ki, bunlar Osmanlının Van vilayətindədirlər. Bir-birlərini çox dərin məhəbbətlə sevirlərmiş. Amma valideynləri bunların qovuşmasına neçə illərdir ki mane olunur. Axır dözməyib öz şəhərlərindən qaçmaq qərarına gəliblər. İndi hər ikisinin valideynləri onları öldürmək üçün axtarırlar. Bizim kənddə 5 gün bundan əvvəl gəlib çıxıblar. Heç nələri yoxdur. Evimə alıb çörək verdim. İndi isə bilmirəm nə edəcəm. Özüm də kasıb adamam. Bu boyda aləm var. Böyük ürəkli, rəhimdir Məşəddə Cəmir qərara gəlir ki, bu binəva gənclərə kömək etsin, arxa dursun. Hər ikisini özü ilə götürüb Türklənə gətirir. Qardaşı Həmidağa deyir ki, istəyirəm bu zavallılar kənddə qalıb bizimlə yaşasınlar. Həmidağa da görür ki, bu əlacsız gənclər çox yaxşı adam oxşuyurlar. Saf ürəkli, mərhəban istiqamlı. Türk dilini də bizdən pis bilmirlərmiş. Bir az nəmli mədəndən sonra böyük qardaşının sözündən keçə bilməyib, onlarla razlaşır. Məşhədi Cəmil onlara sığınmış bu yazığılar üçün Qaraxan bağında deyilənə görə həmin bu Azər müəllim qirin tikdiyi iki mərtəbəli evin yerində bir daxma qurdurur. Taxmanı 2 adamın yaşaması üçün hər şeylə təçiz edirlər. Yorğan döşəklə, qapqacaqla, ərzaqla, vahalla sevgiləsə tapşırırlar ki, bu gündən bu bağda yaşayıb bağın həm gözdəzciliyini, həm də bağbanlığını edəcəklər. Onlar buna sevinərək razılıq verirlər. Necə də sevinməsinlər. Kənddən biraz aralı olsa da həqiqi cənnət kimi bir yerdə yaşayacaqdılar. Kənd əhli onları pis qarşılamır. Gözəl xasiyyətlərini görüb sevir, qayğı göstərirlər. Kimin əlindən nə gəlirsə onlara xeyirxallıq etməyə çalışırlar. Vaham mahnışlar təkcə bağdır işləməklə kifayətlənməyib, cəmaadın işinə yarayır, xeyirlərində, şəhirlərində əlayaq edirdilər. Beş-altı ay əvvəl şahkərim kişinin çay sifrəzi arxasında oturub onu dinləyərkən, söhbətin məzbu yerində məni sanki gicişmə tutdu. Ermənlərin başımıza gətirdiyi ağlasdırmaz oyunları xatırlayıb, ev sahibinin sözünü kəsdim. Ay, şirə tanışırsan ki, az qalıram yaylığımı çıxarıb ağlayım o iki ermən üçün. Deyəsən 23 il bundan əvvəlki Xocalı fəciəəsi tam yaddımdan çıxıb. Onların başımıza astıqlarını, sibərləri unutmusan? Şahkərim kiçik qalışçılıq müəllimin öz nandan şagirdinə baxdığı bir baxışla mənə baxıb başını buladı. Unutmamışam bala, heç nəyi unutmamışam. Ancaq indi sənə 100 il bundan əvvəlki Van laykanuşdan danışıram. O iki gün hansı cavanın Xocalıya nə daxli var? Mən Məşədi Cəmil kimi qeyrəmli bir kişinin nəslindənəm. Qəraman Xasay bəyin nəvəsiyəm. Haqqı naqqə vermək mənə yaraşmaz. Sən də heç vaxt bir tərəfli düşünmə oğul. Yaxşını öz qabağına çəkib pisini başqasına ötmə. Yadında saxla ki, hər millətin pisi də var, yaxşısı da. Ermənlər isə bütövlükü də götürəndə isə pis millət deyillər. Onların içində o qədər yaxşı insanlar var ki, mən Sovet vaxtı Saratovda əskerlikdə olanda hərbi hissəmizdə 20-dən çox Azərbaycanlı cəmi iç erməni vardı. Bizimkilər bir-birlərlə heç bir dolanmırdılar. Amma həmin üç erməni hər bir sözlərinin əvvəlində də, axırında da bizə can dedilər. Dedilər ki, biz bu hərbi hissədə 23 Qafqazlıyıq. Gələk hərisdə bir olaq ki, qeyrimillərlər bizə üstünlük edə bilməsinlər. Sən məni axıra kimi dinləsən, özün görəcəksən ki, aramıza düşmüş bu ədavətdə bizim bəzi babalarımızın günahı onlardan heç də az olmayıb. Mən bir qədər düşünüb gəlbimdə şahərim kişilə razlaşmalı oldum. Doğrudan da burada söhbət vahay kanuşdan gedirdi. Bir-birini sevən, bu sevgi yolunda əziyyətə qatlaşan iki gəncdən. Ən əsası isə əlləri türq qanına batmamış iki ermənidən. Xanadan erməni kimi doğulmaları günah kimi onların ayağına yazıla bilməzdi. Nə isə, adam keçmişi tam təqili ilə bilməyəndə həqiqətən fikirlərindən çaşıb qalır. Bilmədi ki, nə qərar versin. Bütün azərbaycanlılar kimi mənim də ürəyim Qarabağın, Laçının, Kəlbəcərin, Ağdamın, Cəbrayılın, Füzulinin, Qubadlının, Zəngilanın dərdi kinə bürümüşdü. Xançəsini işğal olunmuş bu torpaqlar geri qaytarılmayınca erməni barda yaxşı söz eşitmək istəmirdim. Hətta onların təsadüfi yaxşıları haqqında da. Hələ sən bu yalançı erməni soyqırımı söhbətinə bax. Bu cəfəngiyat dedikodu 100 ildir ki, bütün dünyada türklərin başına bəla olmuşdu. Belə olan halda mən Vasif Nəcəfli erməni barədə nə düşünməliyəm? Bəzənə kimi deməli idim ki, əş onlar pis adam deyillər, aramızda düşmənçilik toxumunu başqaları səbəblər. Bəli, Vahan Laykanuşun günahsızlığına, saflığına mən də inanıram. Mən də anlıyıram ki, hər millətin pis yaxşısı olur. Amma nə edim, olub keçənləri yada salanda adam kinini boğa bilmir axı. Şahkərim kişidərin təəssüf hissi ilə Ulubabası Məşəddə Cəmilin vaxtsız ölümündən də danışdı. Deməli Məşəddə Cəmil Qoca Dağının başındakı qalın palat meşəsinə tək başına ova gedibmiş. Dağın o biri tərəfindəki saxt sıldırmın başında atın ayağı sürüşür və atın yüyəni qoluna dolanmış kişi onunla birlikdə qayadan aşağı otur. Kənd cavanları xeyil axtarışdan sonra onun daşlara dəyib didilmiş və heyvanlar tərəfindən parçalanmış meydənini sıldırmın ayağından tapırlar. Onun ölümündən sonra Namər Təmidağa Kəndin bütün torpaqlarına təkbaşına yerlənir. Məşədi Cəmilin ailəsinin evlərindən kənarda bir qarış da torpaq vermir. O gün şahkərim kişi məni kəndin cənubunda yerləşən böyük qəbristanlığa apardı. Ulu babası Məşədi Cəmilin məzarının üstündə şəxsən özünün ucaltdığı türbəni göstərdi. Bu tikili qəbristanlığın hər yerindən aydın görünürdü. Şahkərim kişi uca türbəni lap yaxınındakı göyünə daş qəbrlərdən bir neçəsini göstərib, onların kimə məxsus olduğunu dedi. Bax, bu Hacı Qaraxan'ın qəbridir. Bu Əbdülbəy Bu onun arvadı Şahnazın. Bu Quldur Murad bəyin qızı Zübeydənin. Zalım qız o qədər qan tökdü ki, axırda Allah cəzasını verdi. Öz özün zəhərliyi böldürdü. Bu da qanlı Həmid ağanın qəbri. Bunlar isə məşhədi Cəmli'nin oğlanlarıdır. Şahkərim kişi həmin üç qəbirdən biri barədə daha çox danışdı. Bu qəbrin üstü sonradan yenidən düzəldilmiş, ağır qara mərmərdən abidə qoyulmuşdu. Bax, bu məşhədi Cəmli'nin böyük oğlu Hasay bəyin qəbrididir. Bizim babamızın həddindən artıq igid adamı olub. 1918-ci ildə böyük bir erməni təsəssüsü kəndə hücum edəndə onların qabağını əsas bu kişi saxlayıbmış. Sonra mütövüşdə öz də şəhid olub. Allah rəhmət eləsin dedim. Bəs Həmid Ağanın oğlu Lətif, qızı Pərxatun, onların qəbrləri hardadır? Lətif Ağanı Sovet hökuməti qülləlib. Qəbrinin harda olduğu bilinmir. Arva duşanını isə sürgün elədilər. Sümülkləri yəqin ki Sibir çöllərindədir. Bir bozanar müəllimin atası canını qurtara bilib oradan. Həmid Ağanın qızı Pərxatun isə Ağsaqqal biranlıq xusu başını buladı. Canavarın balası da elə canavar olar. Bu cavan qız özü də atası, anası kimi qatil olub. Türklərəndə neçə adam öldürüb. Sonra da bir türkə qorxub İstanbul'a qaçıbmış. Ordakı törəmələri ilə bizlərdənin heçgəsinə əlaqəsi yoxdur. Cəmilələrin ağsaqqalı söhbətinə davam edib dedi: "Hə, axı o ki, Ermənikanjından danışırdım. Məşhədi Cəmilin qəzalı ölümündən 1-2 ay sonra kəndə anlaşılmaz bir xəstəlik düşür. Adamlar xüsusən də balaca uşaqlar is ishaldan, qusmadan bir-bir tələf olmağa başlayırlar." Həmin dağ qazan mərkəzindəki rus həkimini kəndə gətirir. Amma həkim bu xəstəliyin səbəbini anlamır. Belə olan halda gedib qonşu qəzadan Hazır Əziz Əfəndi adlı loğmanı gətirirlər. Bu zaman artıq türkələndə həmin xəstəlikdən 20 nəfər canını tapışıraraq kənd məzarlığına köçübmüş ki, bunun da 14-ü az yaşlı uşaqları imiş. Əziz Əfəndi bir necə xəstəyə baxan kimi deyir ki, istiyiniz suyu mənə göstərin. Məhəllənin bulanını ona göstərirlər. Loğman sudan nemonə götürüb yoxlayır və dərhal bildirir ki, bu suyun mənbəyinə ölüb bişik cəsədi atıblar. Sən demə sudan içənlərin ölümcül xəstəliyə məbtəla olması da bu səbəbdən imiş. Kənd cəmiadı bu zaman ayılır ki, xəstəliyə düşənlərin əksəriyyəti eyni məhəllədəndirlər. Həmin məhəllənin bulağına istə su saxsı bollarla bir baş qaraxan bağından axıb gəlirmiş. Bir neçə adam tələsik oraya qalxır. Bağdakı suanbanına baxanda görürlər ki, burada doğrudan da çürümüş bişikdə cəsədi var. Pişik örüsünü götürüb kəndə qaydır, məsələn, nə yerdə olduğunu cəmiyyətdə xəbər verirlər. Bu düşmənçilik Həməvan və Aykanuşdan görür. Çünki bütün Qaraxan bağına və o cümlədən Suanbağına gözdəçilik etmək onlara tapşırılmışdı. Həmin vaxt kəndin yeganə ağa səmi dağ olduğu üçün hamı ona şikayət edənir. Örənlərin sahibləri, yaxınları əllərinə daşıdan dəyənəkdən götürüb Qaraxan bağına getmək istəyirlər ki, kəndin başına gələn bu bəlanın səbəbçisini cəzalandırsınlar. Həmid ağa qəzəblənmiş cəmaadı sakitləşdirir. Deyir ki, belə bir iş görsəniz, xəbər gedib preslavın hətta qubernatorun özünə çatar və bu sizin üçün yaxşı olmaz. Deyir ki, o qudurğan kəfirlərin cəzasını özüm verəcəm. Siz isə sakitləşin və öz evlərinizə qayıdın. Sonra beş atılan tüfəngini götürür, atının belinə qalxıb Qarağan bağına doğru çapır. Oraya çatıp van larvadını danışdırır. Hər ikisi bir olan Allahandıcı bildirirlər ki, Obşik cəsədindən xəbərləri yoxdur. Deyirlər ki, biz belə bir Allahsızlığı niyə etməliyik axı? Bu camaatdan ancaq yaxşılıq görmüşük. Həmid ağanın qarşısına diz söküb bağlayırlar. Yavarıb deyirlər ki, bizi öldürmə, səbir ol. Bu işin axını açır. Onda görəcəksən ki, bizim günahımız yoxdur. Qəzəblənmiş qəddar Həmid ağa onlara eşitmək belə istəmir. Dağmalarını tamam dağıdıb yandırır, əşyaları ətrafa səpəliyir, sonra hər ikisini qabarına qatıb bağın kəndə baxan sərhədinə, kiçik təpədəki vələs ağacının altına gətirir. Əllərini bel verib özlərinə qəbir qazmağı tapşırır. Çarəsiz qalan zavallılar onun əməlində təbii olub yeri qazmağa başlayırlar. Qəmərinin belində oturub tüfəngini yəhərinin üstünə qoymuş Həmid ağa onlara soyuq qanlıqla tamaşa edirmiş. Nəhayət qəbir hazır olur. Həmid ağa tüfəngi qaldırıb Vahanın sinəsini nişan alır və deyir: "Kafir Erməni, səni ölmə məhkum edirəm. Öz dinini necə tələb edirsə eləcə ölməyə hazırsan." Bədbəx Vahan Allah'a dua edir və son nəfəsində Həmid ağaya bunlardır deyir: "Həmid ağa, bizim hamımızın biri olan Allahımız şahiddir ki, biz günahsızız." Ona görə də Allah mənim ağımı yerdə qoymayacaq, səndən qisas alacaq. Həmidağa hesledəmədən onu gülləleyir və tüfəngi bu dəfə qorxusundan titrir Əsən qadına tuşdurur. Haykanuş dizləri üstə gələrək töküb yalvarır. Mən hamiləyəm ağa, bətnimdəki körpəyə rəhmin gəlsin. Qəddar Həmidağa onun yalvarışlara baxmayıb gülləni lüləyə verir və həmin an Haykanuş əs gözlərini bədənəllərini göyə qaldırıb çığırır. La ilaha illallah, Məhəmmədən gezincə müsəlmanlığı qəbul etmiş qadın kəlmə-i şahadətini sona çatdırmamış Həmidağa tətiyi çəkir. Atdan yerə enərək hər kəcin cəsədi elə paltarlı halda sülüb qəbrə salır. Sonra belə məydanın üstünü torpaqlayır. Torpağın üstünü xeyli daş yığaraq daş qalağı düzəldir. Kəndə qadib etdiyi aməl vardı, cəmadə bildirəndə xəstəlikdən ölənlərin yaxınları bir qədər sakitləşirlər. Lakin bu zaman mərhum Haykan uşla yaxın olmuş bir gəlin cəmadə xəbər verir ki, öldürülən qadın 3 aylıq hamiləymiş. Kişilərin başına sanki bir qazan qaynar su ələnir. Hamını dərin peşmançılıq istibirür. Amma 2 gün sonra elə bir hadisə baş verir ki, Haykanuşun hamiləliyi ilə əlaqədar xəbər bunun yanında xeyli yüngül sayılə bilər. Loğman Əziz əfəndi məhəllədəki bulaq suyundan bir dan nümunə götürüb yoxlayarkən aşkar edir ki, suda yenə xəstəlik törədən qat heyvan hüceyrələri var. Bu məlumat kənd ailəsini şoka salır. Gedib yenə suyun mənbəyinə baxırlar və görürlər ki, soanbarın içində bu dəfə çaqqal ölüsü atılıb. Beləliklə qəti şəkildə məlum olur ki, kənd cəmiyyətinə düşmənçilik edən tamâm başqalarıdır. Vahanlar varbada günahsız imişdər və həmidağa onların haqqı yerə öldürüb. Kimsə kəndə xəbər gətirib ki, məzlum ermənlərin qəbrindən çünmüş öləyi gəlir. Bəziləri bunu belə izah etməyə çalışır ki, yəqin həmidağa meydləri dayaz basdırıb. Bəziləri o cümlədən Molla Fəradisə bunu başqa dırməni alandırır. Deyir ki, ölərin ruhu oyanıb intiqam istəyir. Məsləhət görür ki, cəmaat ruhları sakitləşdirmək üçün orada qurbanlar kəssinlər. Qəbirdən gələn leş qoxusu barədə həmidağaya deyəndə, o qətiyyəylə bildirir ki, elə şey ola bilməz. Qəbir kifayət qədər dərin qazılıb və beləliklə kənd əhalinin çoğunun Molla Fəridin fərziyyəsini inanmaq məcburiyyətində qalır. Zibeydə xanımın və oğlu Lətifin sonradan cəmaadın dediyinə görə qəbirdən gələn meyt qoxusu barədə xəbəri bir neçə nəfər təsdiqləndəndən sonra Həmid ağa evdə eşiqdə çox fikirlə dolanırmış. Zibeydə xanımın "Sən axı onların günahsızlığını bilməmsən, Allah günahından keçər inşallah." özü də bu qədər üzmə deyə təsəllilik verməsi də kişinin sakitləşdirilmmiş. Meyt qoxusu barədə söhbətin 7-ci günü gecə hamının yatmağa hazırlaşdığı bir vaxtda həyətə çıxan Həmid ağa başını qaldırıb dağa tərəf baxır və vərən sağacın altındakı təzə qəbirdən nəsə qəribə bir işıq gəldiyini görür. Təəccübdən yerində donub qalır. Sonra içindəki mətul bir hiss onu həmin məzarə tərəf çəkməyə başlayır. Evə girib tüfəngini götürür, arvadına deyir ki, bağa baş çəkib qaydadacaq. Nədənsə narahatlıq keçirən Zəbeydə ərinə fikrindən döndərməyə çalışır. Deyir, qəbrə sabah gedib baxarsan, indi getmə. Həmid ağa ona qulaq asmır. Qəmar atına minib gecənin qaranlığında həyəti tərk edir və bu Həmid Dağının son gedişi olur. Türkələrin qəddar ağası bir daivinə qayıtmır. Ərinin qayıtmadığından narahat olan Zibeydə xanım həyətə enib qaranlıqda Qoca Dağı tərəfə baxır və bu zaman dağdan qəmar atın yanığılı səsinə eşidir. Tez evə gedib ə, silahlanır. Oğlunu da tez özü ilə götürüb at belində Qaraxan bağına qalxırlar. Meşal işığında vələ sağacının altına baxanda görürlər ki, Həmid Dağı öz əli ilə düzəltdiyi daş qalağının üstünə yıxılıb Feyzərində daşla vurulmuş zərbənin qanlı izi varmış. Ana bala köməkləşib onu arxası üstə otlağa zadırlar. Nəfəsini dinləyib hələ ölmədiyinə anlayırlar. Ağa gözlərini açıb arvadına baxır. "Gəldin Zübeydə?" deyə pıçıldayır. "Hə, gəlmişik Həmid." Zübeydə xanım ərinin başını qucaqlayır. "Səni kim vurdu?" Yaralı Həmid ağa sanki sayğılayırmış. "O ruha bənzirdi." Zübeydə xanım çığırır. "Kim? Kim vurdu səni? Seyid, Seyid vurdu." Həmid ağa dodaqlarını güclə tərpədərək pıçıldayır. Mən böyük səhv etmişəm Zəbeydə, çox böyük. Bütün gələcək nəslim bu əməlimin əzabını çəkəcək. Sonra oğluna baxıb mənalı bir tərzi ilə gözlərini yumub açır. Bütün gücünü toplayıb kəlmə şahadətini deməyə çalışır. La ilahə illallah, Məhəmmədən və sözünü axıra çatdıra bilməyib keçinir. Zəbeydə xanım da Zəbeydə xanımı imiş. Gözündən bir damcı belə yaş axıtmadan, bir kəlmə ağız demədən ordan xeyli cənubda yerləşən məhəzən dağına tərəf baxıb asadan dillənir. Gözdə Seyid, "Əgər səni öldürüb qanından bir qaşıq içəcəktimsə, indi iki qaşığı içəcəm." Sonra oğlunun köməyi ilə ərinin meydanə və gətirir. Səhrə gün Həmid dağını atası Əbdülbəy ilə qardaşı Məşəddi Cəmlin qəbrləri yanında dəfn edirlər. Dəfnə rus pristavının özlə daxil olmaqla, qəzanın hər yerindən və başqa qəzalardan saysız adamlar axışıb gəlirlər. Baş vermiş selli ölüm hadisəsinin xəbəri hər yerə yayılır. Hökumət adamlarının istintağı heç bir nəticə vermir. Axırda belə qənaətə gəlirlər ki, bu qətli həmi dağanın ən qatı düşməni sayılan qaçaq Seydin işidir. Ona isə onsuz da heç nə edə bilmirdilər. Öz qullur dəstəsi ilə Meyəsən dağanın başında oturub qanqan deyərdi. Nə hökmət tanıyırdı, nə məhkəmə. Həmi dağaya ana babası Canqır bəyin hədiyyəsi olan Qəmrat sahibinin ölümündən sonra kəndə gəlmir. Ağan oğlu Lətif cavanları başına yığıb dağa qalxır. Yərlə halda qasıp getmiş atı tutmağa çalışır. Amma yanıqlı kişnərdisi meşənin cəhbi başından, cəhobri başından gələn qəmər heçgə sözünə yaxın buraxmır. Dünya görmüş kişilər deyirlər ki, at o gecə qəbir üstündə nəsə qeyri-adi bir şey görüb və bu səbəbdən ürkərək dəli olub. Molla Fərəcə müraciət edəndə o cəmaadı başa salır ki, qəmər atın o gecə görüb ürkdüyü şey yalnız ruhlar ola bilər. Çünki qəmər at igid, cəsarətlə bir atdı. Dəfələrlə sahibi ilə zülmət qaranlıqda meşələri gəzib hər cür heyvanla insanlar rastlaşıb O ruhlardan başqa heç nədən qorxa bilməzdi. Atın dağdan gələn kişnərti səsi düz 10 gün kəndin rahatlığını pozur. Gecələr bu səs kəndin hər yerində eşidilərmiş. Heç nə yeməyən heyvan elə zəifləyibmiş ki, səsi də o dağa qəmar atın səsinə bənzəmirmiş. Hətta Həmid ağanın əsil düşmənlərindən biri kənddən bu səsi eşidəndə bərkdən gülüb yanındakılara belə deyibmiş: "Həmid ağanın tərifli qəməri kişnəmək əvəzinə itkimi zingildir ki, Baxın, məzlumun ağı adam belə yaman günə qoyur. Gerek qudurub məzluma zalimlik eləməyəsən. Bunu kimdən səşidən Zibeydə xanım növbəti gecə oğul Lətifdən və qızı Pərxatundən xəbərsiz atlanıb həyatdan çıxır. Qaranlıqda dağa çaparaq qəmərə axtarır və nəhayət onu zəiflikdən öləzmiş səsinə eşidib atını o həmtə sürür. Qəməri görəndə tüfəngini qaldırıb onun alınına tuşdurur. Öz gözlərindən yaş süzüldüyü halda təti çəkir. Bu gəmlə falan da təkcə şahkərim kişidən eşitməmişəm. Zibeyda xanımın gecə vaxtı Qoca Dağında qəmr atı necə vurmağını Türklərin cəmaadının çoxu bilir. Rəhmərlik Qazlar müəllimin özü də bunu mənə danışmışdı. Amma bir şeyə fikir verməmişəm ki, şahkərim kişi söhbətdən Zibeyda xanımın adını heç də hörmətlə çəkmir. Deyir ki, at oğrusu, bağatlı Murad bəyin bu cəllad qızı, əri Həmid ağadan da qəddar biri olub. Deyir ki, bu əzazil qadın Türklərəndə neçə günahsız kişini günləleyərək ailəsini başsız qoyub. Nə deyim? Hə, Van laykanın şun qəbri o vaxtdan qorxulu staiş yerinə çevrilir. Qətli yetirilmiş hər ikə Gəncin Qızılında müsəlmanlığa qəbul etdiklərini, bunun üçün onların ruhlarının Allah yanında daha əziz olduğunu əsas gətirən Molla Fərənc Vələ Sağaslanın altındakı daş qalanı pir adlandırır və bu pirə məzlumlar ad verirlər. Çünki o qəbrdə yatan hər ikə qənt məzlum idi və zalımın zülmünə tuş gəlib, günahsız yerə qətli yetirilmişdilər. Movaferə cəmada deyir ki, türkələni Allahın qəzəbindən qorumaq üçün gecə gündüz dua etmək, pirin üstündə qurbanlar kəsmək lazımdır. Deyər kəmi dağa çox böyük əzazilli gedib. İnsanlığa, müsəlmanlığa sığışmayan bu qaddarlıq, bu bağışlanmaz günah uzun illər onun əslini və bütün türkərəm cəmaavını lənətlə izləyəcək. Elə həmin il payız girəndə türkələnə qurlaysan yağışı yağmağa başlayır. Kəndin cənub tərəfindəki axar çaya sel gəlir. Neçə adamın bostanını su aparırmal qarası tələf olur. Bunu görən kəndərlər Molla Fərədin dediklərinə bir daha qətiyyəklə inanır. Yüzlərini yerə atıb Allah'a yalvarırlar ki, türkələni günahsız öldürülmüş iki insanın qəzəbli ruhlarından qorusun. Vahanın və hamilə arvadının qəbri sayılan başqalının qarşısında neçə-nəcə qoyun qurban kəsirlər. Qaraxan bağındakı soğanbağına kişiq və çaqqal leşi ataraq xeyil adamın ölümünə səbəb olmuş xayın insan isə tapılmır. Bu ağır cinayəti törətmiş şəxsin kimliyini ağzına çox yüz ildir ki, türkərən cəmaadını düşündürür. 5 Bağatlı qaçaq səid. Açığını deyim ki, şahkərim kişinin keçmiş barədə söhbərlərində səbəbini anlamadığım bir tərəf keçdik, birtərəfli yanaşma, qərəzkarlıq hiss edirəm. Bu adam nəyə görə Səlmidağa, onun arvadı Zəbeydə xanım və hətta 17 yaşlı qızı Fərhatın haqqında həmişə çox qərəzli mühakimə yürüdür. Burada danışacaqlarımı isə əsasən məktəbin direktoru Davud müəllimdən öyrənmişəm. O biliklilik tarix müəllimi olmaqla bərabər Kə radi yaddaşam alik insandır. Ata-babalarından, keçmiş aqsaqqalardan eşitdiklərini elə dəqiqliklə yaddaşında saxlayıb ki, adam məhdəl qalır. Hiss edirəm ki, Davud müəllim bu kənd əlinin keçmişi barədə çox sirlərdən ağyatdı. Amma nədənsə bildiklərini hamısını danışmaq istəmir, susur. Bəlkə də bu 37-ci ilin repressiyasının qurbanı olmuş babasından qalma bir qorxudur. Dey bilmərəm, amma hər halda onun mənə danışdıqlarının özü də az deyil. Murad bəyin elobası olan Bağat kəndində Seyid adlı bir gənc varmış. Məşhur at oğrusu olmuş atası Qədralı son oğurluq zamanı öldürüləndən sonra anası yeganə övladı Seyidə tək başına böyüdüb. Seyid də yaman Seyid imiş. Vuran, talan, dəyirmanın boğazından ölü salsan deri çıxan, söz götürməyən, qorxu deyilən şeyindən olduğunu yeri də bil anlamayan. Yeri gəlmüşkən deyim ki, bir vaxtlar təkcə Türklərəndə yox, bütün bu mahalda oğurluq haram sayılırmış. Heç kəs başqasının halal malını əruzada bilməzmiş. Kimsə gedib meşədə odun doğurub yığsa, amma hər hansı səbəbdən onu həyətinə gətirə bilməsə, həmin odun illərlə meşədə qalıb çürüyür, ona heç kəs toxunmurmuş. Qıfıl edilən bir şey yoxuymuş bu kənddə. Ailə bütünlüklə yığıb harasa gedəndə evin qapısını sadəcə örtüb gedirlərmiş. Çaqqal toyuq hinə girən kimi kiminsə kiminsə evinə tövləsinə girib nə isə oğurlamaq elə çaqqal amalı kimi rüsvayət iş sayılırmış. Kasıbın acizinin nəyi oğurlamaq, çapıb talamaq kişilik qanunlarında qətiyyən qəbul edilmirmiş. Amma bugünkü anlamda cinayet sayılan və cinayət məcəlləmizdə xüsusi qeyd edilən bəzi oğurluq, soyğunçuluq əməlləri o zaman heç də şərəfsiz iş hesab edilmirmiş bu mahalda. Əksinə, kimsə öz gücü, cəsarəti, zirəkliyi ilə başqa bir güclüdən nəsə oğurluyordsa, bu igidlik nişanəsi sayılırmış. Səid yeniyetmə yaşında olanda bir gün kəndlərində söhbət gəzir ki, bəs filan məhəllə, filan kəndində Xəlil bəyin bir alapaça atı var. Şöhreti dərbəndə qədər yayılıb. Həm də deyirlər ki, Xəlilbəy bu cavan atı gözbəbəyi kimi qoruyur. Üç sıralı nökər gecə gündüz Alapatanın keşiyini çəkir. Bunu eşidən Səid deyir ki, mən gedib o atı gətirəcəm. Kəndəhli bu cavanın cəsarətlə və bacarıqlı bir idi olduğunu qəbul etsələr də, Alapatanı oğurlaya biləcəyinə inanmırlar. Uzaq mahal, qoluzorluq Xəlilbəy, onun çox sayda zirək nökərləri. Deyirlər ki, özünə havayı yerə güllə qabağını vermə bala, sən bu işi bacarmazsan. Atan kimi səni də öldürəcəklər, meydanə Xəlilbəyin itləri didişdirəcək. Seyd tərs zamana salır, inadından dönmür. Atına minib yola düşür. Kənd cəmadi düz 4 gün intizarla gözləyir, ondan bir xəbər çıxmır. Hətta deyirlər ki, kəndin dəliqanlıq ağası Muradbəy də kənd Seydin bu riskli işinin sonunu narahatlıqla gözləyırmış. Deyirmiş ki, o gədə kəndəli boş qayıtsa, elin adını batırdığı üçün kürəyinə 40 şallaq çəkəcəm. Nəhayət 5-ci gün ayağından və qolundan güllə yarası almış Seyid qayıdıb gəlir. Altında da Xəlilbəyin məşhur atı O Allahpəkhanı Muradbəyə hədiyyə edir. Muradbəy isə ona bir yaraşıqlı çuha və bir xəncər bağışlayır. Kənd o mədənə də xəbərdarlıq edir ki, kimsə idin bu işi barədə orda-burda danışsa, söz gedib prestavın polis rəisinin qulağına çatsa, o adamın cəzasını özüm verəcəm. Bu igid getdiyindən sonra kənd zəvanları arasında Seyidin nüfuzu xeyli artır. Seyid həmin vaxtlar Muradbəy evinə yaşayan Həmidlə eyni həmi yaşıdı imiş. Yəni ki, bəyin qızı Zəbəydədən 2 yaş böyük. Muradbəy Həmidi və öz yeganə övladı Zübeydəni ikid böyütmək istədiyi üçün onlara hər cür döyüş təlimi keçir. Tez-tez kəndin cəsur gəncələrlə yarışdırılmış. Kənd gəncələri arasında həmişə tüfəndən sərraf atəş açmaqda Zübeydə, qürəşdə və xançər döyüşündə Həmid, at çatmaq və kəmən atmaqda isə Seyid birinci olurmuş. Həmid 16 yaşına keçəndə ana-babası Canigərbəy onu xarici təhsiləmağa göndərir və ondan sonra yarışlarda Zübeydənin yeganə rəqibi Seyid olur. Yenə sərəf ataş açmaqda həmişə qız üstünlük qazanır. At çabıb kəmən də atmaqda Səid. Sən demək gənc Səid, bu gözəl və eyni zamanda gedilikdə qormazlıqda kənd oğlanlarının heç birindən geri qalmayan qıza vurulubmuş. Onun dərdindən dəli divanəymiş. Zibeydə isə xalası oğlu Həmidi sevir, onun Fransadan qayıdıb gələcəyi gününü həsrətlə gözləyirmiş. Bir gün Səid qıza ürəyini açır və onun rəcavı alır. Zibeydə Həmidi sevdiyini bildirir, deyir, ya ona ərə gedəcək, ya da heç kəsə. Seyid onun nəyə mənan artıqdır deyə soruşanda qız cavab verir ki, sən onun etkəsli batlan da nağı belə ola bilməzsən. Bu cavab o zaman beyini qan çanağı olan gənc Seyidə bəğ toxunur. Tərs zamana salıb nəyə başının olursa olsun Zibeydən alacağını andıçır. Və bir neçə ağsaqqallı yığıb Murad bəyin hüzrətinə göndərir ki, qızın onun üçün istəsinlər. Elçilərin başçısı Axundvəli söhbəti belə açır. Bəy, özün yaxşı bilirsən ki, Bağatın hazırda ən cəsarətli, şücaətli, gedicadralı oğlu Seyiddir. Hələ 20 yaşa gəncə çatmasına baxmayaraq, şöhreti bütün mahalı bürüyüb. Necə ki əvvəl gedib Xəlil bəyin alapaça atını gətirməklə Baqatın adını sanını qaldırıb. Bilirik ki sən də onu bəyənir, qəhrəmanlığı ilə fəxr edirsən. İndi bəy, sənə qurban olun. Seydin heç kəsi olmadığı üçün qapına biz gəlmişik. Gəlmişik ki, Allahın rəzası və Peyğəmbərimiz Həzrət Məhəmməd sallallahu ələyin və səllallahu ələyhinin qanunu ilə qızın Zibeydəni seydə istəyək. Bu kənddə yiğit, qeyrətli oğul və qızlar çoxdur, amma bunların başındakı nəfər durur ki, Bunların da biri Qədiralıoğlu Seyid, o biri sənin cəngavər qızın Zibeydədir. Gəl sən razı ol. Bu izdivaca xeyirdua verək, qoy gələcək üçün şərəfətli bir ailənin təməli qoyulsun. Hörmət xatirən Subahundaxıra kimidir? Nə Muradbəy elçilərə belə cavab verir. Seyidinə getdiyinə, şücaətkarlığına sözüm yoxdur. Bəli, mən də fəxr edirəm ki, kəndimdə belə igid, hünərli caman yetişib. Amma siz deyəsən kimin qapısına və nə üçün gəldiyinizin fərqinə varmırsınız. Qoy yadınıza salım ki, mən Xan əslindən olan Bağatlı Muradbəyəm. Nə qədər qormaz və igid olsa da, mənim atoğruzu Qədiran'ın oğluna veriləsi qızım yoxdur. İkincisi də nəzərə alın ki, Zibeydə mənim yeganə övladımdır. Mənə həm qızdır, həm oğul. On öz gözü kimi tutsaq, kimi bəyənə, ona da verəcəm. Və salam. Mənim sizə deyəcək başqa sözüm yoxdur. Ağsaqqallar suları süzlə-süzlə geri qayıdıb bu sözləri Seyidə çatdırırlar. Seyid hirsənib cinatına minir. O bir Allah andı olsun ki, əgər Murad bə Zibeydəni mənə yox, Həmidə versə Onun özünü də, qızını da, Həmidi də qanına qaltan edəcəm. Axund Vəli onun başına qoyma, xeyirəsəy göstərsə də, bundan bir nəticə hasil olmur. Tərsikdə tay bərabərli görünməmişsəy, dediğini deyib durur. Həmid ağa təsirlini başa vurub vətənnə dönənlər və Türkərənə ağalığı əlinə alandan sonra Zibeydə ilə evlənir. Ana-babası Cahangirbəy, qayınatası Muradbəy, xalası Şahbəyim xanım cavanlar elə bir toy çalırlar ki, səsi sədası Tiflisə, İrəvana, Təbrizə, Dərbəndə qədər gedib çıxır. Zibeydə Türkərənə gəlin köçən gündən dəri divanı olub bir həftə üzü üstə yatan Seyid nihayet qəti qərara gəlir. Silahlanıb gecənin düşməyini gözləyir. Gecədən keçmiş Murad bəyin malikanasına gedərək gözdətçiləri bir-bir səssizcə arıdan götürür. Evə soxulub şirin yuxuda olan Murad bəyi yatdığı yerdəcə xancəllə öldürür. Həm də bir vaxt bəyin özünə ona bağışladığı xancəllə. Seyid Türətli bu qanlı cinayətdən sonra taxta azad gəzə bilməzdi qaçıb meşədə gizlənir. Bir gün çörəy aparmaq üçün anasının yanına gələndə pusquda durmuş rus rejandarmasının əlinə keçir. Onu tutub ömürlük cəza çəkməsi üçün həbsxanağa göndərirlər. Amma bir ay keçməmiş Seyid nəzarətçiləri öldürərək həbsxanadan qaçır. Gecəyəkən Murad bəyin tövləsinə girib Alapaçanı ikinci dəfə oğurlayır. Tüfənglədilir və Məhəsən dağına çəkilib qaçaqlığa başlayır. Ətraf kəndlərdə hökmət adamlarına və ya yerli bəylərdən narazı düşmüş tələqanlı cavanlar buna işlən də atlanıb dağa qalxır, Seyidə qoşulurlar. Qaçaq Seyid ətrafındakı 5-10 adamla qonşu məhəllədəki həbsxanaya baskın təşkil edir. Ordan çıxardığı oğruların, quldurların, başqa əsərlərin hesabına dəstəsinin xeyli böyüdür. İndi artıq bağatlı Qaçaq Seyidin dəstəsində 40-dan artıq atlı silahlı adam varmış. O hər yana xəbər yayır ki, ömrünün sonuna bir gün qalmış olsa belə Zübeydə ilə Həmidən hər ikisini öldürəcək. Rus qubernatoru bu təhlükəli qaçaq dəstəsini məhv etmək üçün bir neçə dəfə Məysən dağına silahlı əskər dəstəsi göndərsə də, bunun bir nəticəsi olmur. Özünə etibarlı mövqe seçmiş qaçaqlar dar və sərt cığırlarla dağalxan əskərləri sərçə kimi bir-bir dənleyirlər. Qaçaq Seyidin xeyli güvərlənməsindən ehtiyarlanan gənc Əmidağa hər ehtimala qarşı öz mühafizə dəstəsinin sayını artırır. Hər an gözdə, qulaqda olur, gecələr yataqda yatanda belə beş açılanını əlindən kənara qoymur. O Zübeydə xanımla müqayisədə Seyidlə düşmənçiliyə bir qədər başqa cür münasibət göstərilmiş. Düşünürmüş ki, Seyid quldurdu, canidi və hansı yollansa öz cəzasına çatdırılmalıdır. Ya imkan düşən kimi təpəsinə bir qüllə vurmaqla ya da dövlət adamları tərəfindən tutulub Sibirə göndərilməkla. Zübeydə xanımsa artıq Seyidə öz şahsı qan düşməni kimi baxırmış. Atası Muradbəyinin ölümünə ağlamır. Dəfnin ertəsi günü onun qəbrəsinə gedib bu sözləri deyir. Ata, elə bilmə oğlun yoxdur deyə qanın yerdə qalacaq. Yox. Özün deyirdin ki, mən sənə həm oğlunam, həm qızın. Atası öldürülmüş oğullar onun qisasını alarlar. Qızlar isə qəbr üstə ağ deyib gözyaşı tökərlər. Mən indi sənin üçün ağlamayacağam. Çünki əvvəlcə oğlun olub o alçaq Seyiddən qisasını almaq istəyirəm. Yalnız onun qanını töküb ayaqlarım altında necə can verdiyini görəndən sonra bir qızın kimi sən üçün doyuncağlayacam. Sonra bir gümüş qaşığı atının gərindəki xurcuduna qoyur və dəhşətli namusunda içib deyir ki, Seyidi öldürüb qanından bu qaşıqla içəcək. Qan düşməninə belə bir xəbərdarlıq göndərir. Bunu unutma Seyid, sən mütləq mənim əlimdə öləcəksən. Səni öldürüb bu gümüş qaşıqla qanından içməsəm namusum itnamıs olsun. Seydin ona göndərdiyi cavabda isə belə deyilirmiş. İstəyirsən özünü qorumaq üçün başına min silahlı adam topla. Atam Qədiranın qəbrini andıçıram ki, səni öldürüb başqasının eşkilə döyünən ürəyini xəncərləsinəndən çıxaracam. Onu şişə çəkib odda bişirərək yeyəcəm. Səni də, Ərən Həmidi də, uşaqlarınız olsa da onları da öldürəcəm. Yadında saxla Zəbeydə, sizin əzrayınız mənəm. Qaçaq Seydin dəstəsindəkilər əslində qaçaqdan daha çox quldurulmuşdurlar. Seyd özü isə quldurbaşı. Onlar tinç ticarət kervanlarına baskın edir, təsilsiz kəndlərə soxulub soyğunçuluqla məşğul olulurlarmış. Bütün məhalə əhalisini o qədər vahimətində saxlıblarmış ki, qadınlar gecə uşaqları yatmayanda onları Seydin adı ilə qorxudurlarmış. Bağı yatmasan qaçaq Seyd gəlib sənə aparacaq. Məhzən Dağlı Nobri tərəfindəki qanlı dərədən keçən kervan sahibləri əllərini göyə qaldırıb Allah'a yalvarırmış ki, qaçaq Seyd qarşılarına çıxmasın. Çünki həmin tərəfdə indiyədək bu qanıçan quldurbaşı tərəfindən neçə neçə günahsız insanın qanı tökülmüşdü. O vaxt qiymətli mal aparan dəvək qarvanlarını adətən at belində qarvanın qarşısında gedən silahlı mühafizəçilər qoruyurdular. Amma çox zaman elə olormuş ki, seydin atının tanış düşnərdisinə eşidən mal sahibləri mallarını yerə tullayıb canlarını qurtarmaq üçün qaçılarmış. Çünki yaxşı bilərlərmiş ki, silahlı mühafizəçiləri seydin və onun döyüşkən qaçaqlarının qarşısına dayana bilməyəcəklər. Mal yəhsini oxşamasa haramdır deyiblər. Bu dəli Sov əziz adamın bir və Xəlil bəydən oğurladığı alpaça atından da özü qədər qorxularmış. Səyl kervanlarına baskın edərkən altındakı alpaça arasında çıxan atlanın dişləri ilə tutub atdan yerə salır, ayaqlayıb şirkit edirmiş. Onun əlindən bezmiş rus qoğunatoru Məzən dağında geniş əməliyyat keçirmək və qaçaqçıların son nəfərinə kimi məhv etmək məqsədilə mahalla 200 nəfər piyada rus əsgəri göndərir. Yaxın kəndlərin ağaları da bu əməliyyatda iştirak etmək üçün əsgərlərə öz silahlı adamlarını qoşurlar. Həmid ağa isə qaçaqçıların kökünün kəsilməsində özü şəxsən iştirak etmək istəyir. 20 sıralı müavizətçi isə atlanıb həmin dəstənin tərkibində Məysən dağına qalmağa hazırlaşır. Şahsan qubernatorun öz iştiraki ilə hələ gör bir əməliyyat planı hazırlanır. Nəzərdə tutulur ki, sərt tezlikdən dan geri yenicə sökülməyə başlayanda qaçaqçıların Məysən dağındakı məkanları dörd tərəfdən mühafizə olunsun. Vəziyyəti belə görən Zəbeydə xanım axşam hava qaralandan sonra Bəşir adlı etibarlı bir adamını hamidan gizli Məysən dağına göndərir. Və başın o sözlərinin olduğu kimi qaçaq səydə çatdırır. Bu gecə yerini dəyişib başına çara qılmasan, hava işıqlaşan kimi rus əskirlərinin muavizəsinə düşəcəksən və o zaman he sənə heç nə xilas etməyəcək. Bilirsənmi bu xəbəri sənə niyə çatdırıram? Birincisi onlar səni qəbərsələr, daha mən səni öldürüb qanını içə bilməyəcəm. Bu istə mənim ən böyük arzuma yenə yetməməsi deməkdir. İkincisi sənə ağ qulaqların qülləsi ilə ölməyini istəmirəm. Hər necə it oğlu it olsan da öz itimizdən Qaçaq Seyid bu xəbəri alan kimi gecəyəkəndə səssəsini Məyəzən dağından endirir. Gizincə qanlı dərədən keçib Qoçlar dağına qalxır. Səhr ağlılanda onun məkanını müasirə almış əskərlər sönmüş ocaq yerlərindən başqa heç bir insan nişanəsinə rast gəlmirlər. Bir cəftə sonra Qaçaq Seyid gecəyəkən Türklərənə basqın edir. Kəndin cənub hissəsindəki bir neçə evi və Həmid ağaya məxsus iri ot tayalanını yandırır. Həmid ağanın Səsköyə gəlmiş 4 sıralı nöyənini öldürür. Birini isə hərki qulanını kəsib xüsusi ismarız Lazibeydə xanımın üstünə göndərir və dəstəsini çəkib qəfil gəldiyi kimi qəflədə yox. Qulaqları kəsilmiş nökər onun sözlərini Zübeydə xanımə çatdırır. Zübeydə, sən qadınlığınla məhəllə gedib məni ölümdən qurtardın və eyni zamanda bu hərəkətinlə məni təhkir etdin. Amma mən bunu yaxşılıq hesab edib yaxşılığın əvəzini qaytarıram. Bu gecə bütün kəndi yandırıb səni və ailəni məhv etmək imkanım olduğu halda bunu etmədim. Deməli dan sənə borcum yoxdur. Yadında saxla, səni qanına qaltan edib ürəyini şişə çəkəcəm. Amma birinci ərin Həmidə öldürəcəm. Sonra oğlun Lətfi, qızın Pərhətnu, daha sonra səni. Və bir il sonra facialar baş verir. Həmid ağanın müəmmalı ölümü, onun adı qəbərin başına gələn kədərli əfəlat. Məzmurlar pirindəki sirli ruhların varlığını qəbul etməyən ayaq fikirli adamların hamısı bir mənalı və qəti şəkildə inanır ki, Həmid ağanın qatilə qaçaq səyidir. O hətta Həmid ağanın dəfninin 3-cü günündə mərhumun arvadına belə bir məktub da göndəribmiş. Başın sağ olsunuz Zəbeydə, amma ağlamağa özündə göz yaşsaqla. Çünki tezliklə oğlunun Lətfi də dəfn edəcəksən. Ölmək növbəsi onundur. Sevdiyi insan ölümü və bu məktub Zibeydə xanımın ürəyinə dağ çəkir. Əri üçün 40 günə hesab verir, qara geyinib yas tutur. Amma bir dəfə də olsun nə özü ağlamır, nə də gözəl qızı Fərhatunu ağlamağa qoymur. Der ağlamaq düşməni sevindirmək deməkdir. Qoy oğuldur, başı Seyid sevinməsin. Ərinin 40-ına verəndən sonra oğlu Lətfi də yanına alaraq 30 nəfərlik silahlı adamla məhəzən dağına qalxır. Onu dəstəsi ilə Seydin quldurları arasında xeyil atışma olsa da, qatı qan düşmendlərin heç biri kamuna çata bilmir. Nə Zibeydə öz düşməninin qanını qaşıqlayıb içə bilər, nə də Seyd onun ürəyini köksündən çıxarıb yeyə bilər. Zibeydə xanım müxtəlif bağlarda daha 2 dəfə öz silahlı dəstəsi ilə qaçaqların Məysən dağındakı məkanına hücum çəkir. Hər iki tərəf itki verir, amma bu hücumların əhəmiyyətli bir nəticəsi olmur. Qaçaq Seyd ətrafına yenə adamlar toplayıb dəstə üzvlərinin sayını 60 nəfərə çatdırır. Yenə onun adı gələndə bir çoxların üzünə ölüm qorxusu çökür. Yenə analar Nadirin sözə baxmayan uşaqlarını onun adı ilə qorxudurlar. Yenə Məhəsen dağının Obirət ətəyindən Alapaçanın dələ dişnərdisi eşidiləndə qanlı dərədən keçən çarvan sahibləri mallarını yerə tökürlər.